gelişin sonunda stüdyoya gelen kadın. Onun gelişi ceyranı niye tecrüblendirdi? Körpesiyle gelen ananın derdi nedir? Birazdan. Ahıl vaxtında bizimle sənə sığınan Asya. Evindən didərgin düşən qadın nə istəyir? Onun doğmalarından xəbər çıxmır. Ağ bir şeyi hamıdan küstürən nədir? Az sonra bizimle səndə. Canım abi. Beni kaybolalım, başka hasret alalım. Eğer mutlu olursak yeniden kavuşalım. Hoş geldiniz her biriniz. Salamlayıram hər kəsi. Yaxşısınız ümid edirəm. Yaxşısınız mı? Yeganə yaxşısan mı? İlqar kişi nətərsən? Arvadının mesajından sonra biraz yaxşı düzəlmişsən deyəsən. Əhvalın dəyişibdir. Hə? Əlavə yenə danışarsan. Nəzakət xanım, xoş gəldin. Nabat, xoş gəldin. Ceyran, xoş gəldin. Sevinç, xoş gəldin. Aynur, xoş gəldin. Bu mahnı tam sənə aiddir. Vazgeçelim bu sevdadan. Alın her şeyi. Seve seve ayrılalım deyin. Aynur, həqiqətən bugün sevirsən mi onu bu kadar? Çok sevirsən. Aynur çok aşıktır. Ne kadar sevirsen onu? Çok seviyorum. Mesela sevgini neylense bize təqdim et veya təsvir et deseydin neyle müqayisə eləyərdin ona olan sevgini? Bu dünyadan köçmeye kadar. Bu dünyadan ona göre köçerim de. Bu dünyadan ona göre köçersen. Bu kadar sevirsen onu. Ben, ben. Allah. Yani bu kadar sevenler var mı bugün bu dünyada? Mertelem, siz bilirsiniz mi? Aynur bu kadar sevirmiş. Sana olan duygularımı tam olarak anlatamıyorum. Niye sevdin onu bu kadar? Neyle sevdirdi sana özünü? Bakın hele Aynur'a. Çok umarım. Uşaq kimi davranırdı. Uşaq kimi davranırdı. Elə bir ki, mən atamda, anamda rəhmətə gedib. Allah rəhmət. O, ölümləri zəlimlədi. O, mənə elə davranırdı ki, elə bir ki, hiss eləmirdim ki, atam, anam yoxdur. Sevgi nədir sənə görə? Sevgi nədir bambaşqa sevgi? Bir şeydir. Yəni ki, sevgiyi onda gördüm, nə müəllimə? Bir saniyə. Sən də benim gibi hissediyorsun. Necə aldı ürəyinə ələ, necə sənə özünü sevdirdi? Mənim, yəni ki, mən o ağlayan günün bir dəqiqə mənsiz o qalmayan insanın nə bilim, 5-6 gün necə qalır bilmirəm. Bir dəqiqə ona mən zəng eləməyən. Mələtini öldürür beni. Şəxsiyyatımdan danışma. Şəxsiyyatımdan danışma. Deyirəm anla. Sevgi. Əslində sevmək qəbahət deyil ki. İnsansan. Sevə bilərsən. Sənə bunu kimsə... Hə? Səni sevməyən kişini sən sevməzsən.
Mikrofona deyirəm, deyirəm qadınların isyanı başlayır. Şəxsən məni sevməyən kişinin arxasınca getmərəm. Çünki bir daha bunu tulluq gedirsə, özünü alçatmaz kişi qarşısında heç vaxta. Həmişə belə. Niyə alqışladınız? Niyə alqışladınız? Mən şəxsən məni sevməyən, hörmət qoymayan kişinin dalınca getmərəm, nə də sevmərəm həyatı boyu. Sevgi elə bir şeydir ki, nə edəsən bu ürək var. O xeyir. Ona heç deyə bilməzsən. Bu qədər mümkün deyil. Çalış özünü alçatma. Mən 6 il bu insandan bir pislik görməmişəm. Yox. Zərbə, ümumiyyətlə, bir var sevəsən. Ümumiyyətlə, bir qadının sevgisi üçün mübarizəsinə necə baxırsınız, pis baxırsınız? Zərbə, mən bir fikir söyləyəcəm. Ümumiyyətlə, ya sənə quzu kəsim mən, sənə quzu kəsim. Yox, sənin cildən bu yana Allah ölənlərizə rəhmət eləsin. Aha. Mənim yoldaşım rəhmətli maşın vurandan sonra mən heç kimə gözümün ucu ilə baxmamışam. Ölənə qədər də baxmaram. Sən bundan sonra da dara baxarsan, sənə qurban olum. Sən mən olum. Zahar müəllim, mən sevgim mənim oğlumdur. Xoşbəxt eləsin. Yəni sevgisinin uğrunda mübarizəsini aparsın. Aparsın. Allah ona bir evlat payı versin. Ondan sonra daha da yaxşı sevilsinlər. Zahar bəy, ümumiyyətlə bir var sevmək, bir var örgəşmək. Ola bizə xanım onu örgəşibdir. Sevgini üst hesab eləyir. Yox, öyrəşmək söhbəti deyil. 6 il bunların evliliyi olub bərabər. Xeyr müəllim. Yox, ümumiyyətlə istəyir bəşər övlad, istəyir qadın olsun, istəyir kişi olsun. Biri var sevmək, biri var örgəşmək. Xanım onu o qədər örgəşir ki, sevgisi üst hesab eləyir de Zahir. Gəlin belə, sənin yanındakı kreslolar boşdur da. Bir dəqiqə gözlə, birini götür onu oradan. Otur burada. Getir onu da koy yanına. Bana maraqlıdır. O sevirsə, ya səsi çıxacaq, ya bugün bura gələcək. Əgər sevirsə. Mən bir sevgisi uğrunda mübarizəyə qalxan qadını bir kişi heç vaxt meydanda tək qoymamalıdır. Sevirsə o bu meydanda olacaq. Əgər sevirsə. Yox, sevgi qarşılıqsa. Və anlaya da demək istəyirəm. Sənin bütün fikirlərinə mən həmişə hörmətlə yanaşmışam. Və sənin həyatın mənim üçün, sənin istəklərin mənim üçün çox önəmlidir. Özün bilirsən. Heç vaxt sənin istəyinə qarşı çıxmaram mən. Və mən bu studiyada heç nə mənim iradəmdən yüksəkdə dayanmır. Sən onu biləsən ki, sənə də bunu demək istəyirəm ki, səni sevən insan hər şeyinə sənin arxanda dayanmalıdır. Heç vaxt səni tək qoymamalıdır. Yanında olmalıdır. Sənə baskı etməməlidir. Tək sənə yox, ümumiyyətlə, mənə də sevən insan, onu da sevən insan, onu da hamımızı sevən insan. Sevən insan insandan istifadə etməməlidir. Tək səni demirəm, hamımıza deyirəm, həyatımızda sizə də söylüyürəm. Bir insan sizdən istifadə edirsə, o artıq sevgi deyil. Amma Zahir bəy, sevgi ilə nifrətin arasında bir göz qırpımı var. Səni tək qoyduq orada. Səni tək qoyduq orada. Amma mən, adı nədir sənin sevdiyin insanın? Emil. Emil. Onun ağlına gələrdi mi sən efirə çıxıb onu axtaracaqsan? Heç bir vaxtda. Mən əvvəldə istəyirdim ki, bura uşaq üçün çıxım, Zahir müəllim. Sən? Evladım 6 il olmadı deyimdən. Ona görə söz-söhbət ailədə yarandı, ata-ana. Dedi ki, uşaq istəyirik biz. Mən nə dedilər? Dedilər doğa bilmir. Müəllim, heç bir vaxtda mən həkim görməmişəm. Hələ bu vaxta qədər, yəni imkanım olmayıb. Necə sevdin onu? Harada sevdin? Müəllim, təsadüf. Deyilə təsadüf, nəvim, sevgi olur, olmur, o bilmirəm. Amma bir gün elə bir qohumumla, elə bir yanına gedirdim o. Restoranda işləyirdi də, yəni yemək bişirən idi, aşbaz idi. Onu görməyə gedirdim. Məcburu bu, marşurda minmək ilə elə bir ikimiz bir-birimizə elə bir orada gördük də. Onda mənim biraz yaşım az idi, həm də rayon... Neçə yaşım vardı onda? İndi, müəllim, indi... Bacımın şəxsiyyətində indi o araşdırarsınız da. Əslində mənim 35 yaşım var. Onda yaşım az idi. Mən sənə qulaq asır. Sənə quzu kəsim mən. Nə dər belə qulaq asır maraqla. A sənin başına dönüm mən. A sənin kimi insanı mən servantımda saxlayaram. Qoymaram ayağın yerə dəysini. Allah haqqı bu övladlar.
Bu cürə duzlu, zarafatçıl, onun o iç dünyasına girə bilməm. Sizə nə olsun valideyindi? Can, mikrofon var mı orada? Var burada mikrofon. Niyə sevmir ay məsmə anam? Dövmür, o hə gəlinləri. Günahdır, valla günahdır. Canım. Bir-birini axır evlatdan ötürü döyür, aparsın həkimimizə, gözəl-gözəl həkimlərimiz var. Yaxşı-yaxşı belə insanlarımız var. Yazıq döyürmü belə gözəl gəlinləri? Bədbaxt eləyirlər, belə kişilər, bilmirəm analar, bilmirəm. Bu qədər dögülürəm, bu qədər sögülürəm, yenə gəlinlərimə də qurban olum, oğullarıma da. Allah! Nə eləyim mən? Onlar da pisçaqlar deyirlər, onlar da bir gün dərk eləyəcəklər. Mən həyatı boyu, bax görürsünüz, ətlə dırnaq arasına girmək olmaz. Mən həyatı boyu valideynlə övladın arasına girib deyə bilmərəm ki, ya ana pisdir, ya uşaqları pisdir. Hər halda yaşar gildə bir gün başa düşəcəklər, etdikləri səhvi, hissidirlər bəlkə, yəni birazdan sakitləşərlər, anlayarlar. Onlar sakitləşənə qədər mən səni saxlayacaq. Sənə canım qurban. Narahat olma. Allah qorusun sizi kimi oğulları. Can. İndi nə məsləhət görürsən buna? Barışsınlar, gözəl həkimlərimizin əli ilə evlad dünyaya gətsinlər. Mirvan, nə düşünürsən, adam gələrmi bugün studiya? Sevən adam gəlməzmi, hə? Bax, məsələn, belə deyək də, məsələn, səni sevən, ya məni sevən, ya Mehribanı sevən, ya indi Əkbərin subay olsaydıq da, bizim hamımız indi, biz burada evli adamlarıq da. Amma zarbə bir şey var, əgər xanımın həqiqədə bir 6 ili evliyi varsa, bağışla Mehriban, sənə qatılma. Mən hesab edirəm, xanımın 6 ili evliliyi var. 6 da bir insan ömrüdür. Ömrün bir hissəsidir, gənçliyin əldən gedən hissəsidir. Emil. Qardaşımız Emin bəyə eşidirsə, bilirsə, elə xanım ən azından belə də... Emin, sən onu necə tək qoya bilərsən? Niyə tək qoydun onu? Nəsə baş verdi mi? Avtobusda gördünüz, çarpıldınız bir-birinizə. Mən olay ələm, onda elə bil ki, məlim... Elə kənd rayon qızı necə olur, əlim əyəqə məsələ, yəni elə o formunda. Mən məcburu marşrutun içində elə bir cəmatın gözün qabağı, sürüyə-sürüyə düşürdü aşağı. Niyə? Dedi ki, heç kəs durmasın yerinə. Mən özümə aid tapdım. Mən də qorxdum, dedim. Aid tapdın? Yox, mənə aid olan bir insanı tapdım. Sən ölməyəsən, elə biləm deyir, mən özümə aid tapdım. Yəni görür, romantikanın ortasında eşitdiyimə bax. Hə, özümə aid olanı tapdım. Bəli, bəli. Aha. Elə bir ki, oradan düşəndən sonra mənə gül aldı. Aha. Dedi sən neçə yaşın vardı onda? Mən bilmirəm. İndi əgər 35-də onda gör 6 ildə neçə yaş olub da. Oxumamışam məlim, mən savadım yoxdur. 29 yaşın olub da. Bəli, bəli. Uşaq olmamısan ki? Yox, yox. O da 29 yaşın. Onun 28 yaşı olub, mənim 29. O evli idi mi, yoxsa? Xeyr, subay idi. Mən də evli deyildim, subay idim. İlk evliliyinizdir də onunla, bəli, hər ikinizin də. Bəli, bəli. Elçi gəldi mi dalınca? Sonra ata-anasına evlənəndən sonra biz zaksa girdik, birinci dini nikah... Avtobusdan götürdü, səni qaçırtdı. Bəli, bəli. Sən də düşdün, getdin. Bəli. Hı, nə qəşək? Dini nikah kəstirdi Allahın evində. Aha. Ondan sonra... Dedi ki, heç bir şey olmayacaq, zaksa girəndən sonra sən mənim ailəmsən. Bəli, bilmirdim ki, onun ailəsi... Sabırabaddadır. Mən elə biliyordum, Naxçıvanlıdır. Mən deyirdi ki, Cufadanam. Birinci elə bildim, Cufadandır. Ondan elə bir 3-4 gün sonra, zaksa girən günün, dedim, mən Sabırabaddayam. Hələm atam-anam dedi, bilmir də bizim evlənməyimizi. İndi biz evlənək, ona 2 gün sonra atam-anamı gətirsin, elə də oldu. Valideynləri gəldi, məni qəbul elədi. Xanım, ona görə onu axtarsan da. Necə? Ona görə onu axtarsan. Avtobusda başlanan sevgi, Allah... Bəs hardan başlamalıdır sevgi? Zal, valideynlərə xəbər olmadı, adam ayaq qurur. Elmər Akademiyasından başlamalıdır. Yox, elə Akademiyadan başlamalıdır. Yox, nazirlikdən başlamalıdır. Akademiyadan başlamalıdır. Akademiyadan başlamalıdır. Əlbət bir sevgi bir yerdən başlayır da qurban olum. Adam ayaq bir avtobusda istəyir. Sevgi bir yerdən başlayır da. Bir avtobusda görür, bir parkda görür, bir metroda görür. Harada başlayır başlasın, amma düzgün başlayaydı. Elə avtobusda başlayır. Gəl, Rafiq mənim, getdik. Rafiq apara bilməzsən. Zahir bəy, bu bir nümunədir. Bu xanımın burada olmağı, burada olmaq, xanımın burada olmağı. Kim nə üçün nümunədir? Görkdür. Niyə? Axan, bu danışır, yəni 10 dəqiqə danışır, nə qədər səhvləri var bunun həyatında. Nədir səhvi? Səhv ondan ibarəti yox.
dini kəbinə gedir. Faizli saniyə, nədir səhv? Dini kəbinə gedir, valideynlərə xəbər yox. Allah evində şahidlik edir, yaxınları yox. Deyirsən, evlənəcək, hələ mənim qadınım olasan, nikaha girəndən sonra valideynlərə xəbər yox. Belə ailəli olur. Bəs nətər olur? Böyüklərin xeyir duasına. Necə olmalı idi? Allah Taala'nın xeyir duasına. Böyüklərin xeyir duasına. Abi onun 29 yaşı var, yoldaşının da 28 yaşı var. Cavan adamlardılar yani. 18-19 yaşları yoxdur ki bu adamların. Zahir bəy, biz Avropada yaşamırıq. Biz Azərbaycanlı, milli adət və ənənəmizi. Ona görə axtarır da. Ona görə axtarır. Siz bu gəlməyəcək. 3-4 uşaq olsa nə olacaq? Mən elə bilirəm ki, gələcək o. Nə deyirsiz deyin, o adam gələcək bura. 6 il adamlar evli yaşayıblar bərabər. İndi biz yaşamışıq. Rəsmi nikahınız oldu mu? 6 ilə qoyub gedib də Zarbər. Rəsmi nikahda 6 il yaşayıblar arvad kimi adamlar. Necə itirmisiniz onu? Necə? 5 gündür. 5 gündür itirmisiniz? 5 gündür mənim, 5 gün. Hə? Yoxsa sizə ciddi gəlmir, adam 5 gündür yoxdur. Bəlkə başına bir iş gəlibdi. Adamın halal hümmət əridir, rəsmi əridir. Sevgilisi deyil. Mən getdim arxası üçün. Aynur xan bilmir, o sevgisini harada axtarmalıdır. Hə? Aynur xan bilmir, bu 6 ili sevgisini harada axtarmalıdır. Bunun valideynləri yoxdur, atalarınız yoxdur. Valideynləri ilə əlaqəm var, gəlib gedirlər. Mən ora gedib gəlirəm, toy oldu. Qəbul edirəm, indi bu dəqiqə onu harada axtarmaq lazımdır? Burada, siz yerə gəlib ki? Yox, yox, səfər. Yəni, ən az da bu 5 gün içində evə gəlməmənin səbəblərini ətrafı ilə yoxlamaq lazımdır, Zahir bəy. Bəlkə oğurluyurlar, bəlkə öldürüblər. Bəli, müəllim, getdim. Onların fikri var idi ki, valideynlər ki, mən gəlib rayonda otururum, evdə. Mən də getdim, dedim ki, gəlib otururum evdə də. Demirsiniz, gəlin istəmirsiniz. Demirsiniz, gəlinim deyirsən, gəl evi öşüyü, yiyə dur. Mənə elə dedilər. Yoldaşımı bir dəqiqənin içində qaçırdılar bu insanlar. Mən oturdum orada, yoldaşımı gözlədim, bunlar yoldaşımı qaçırtdılar. Kim qaçırtdı? Xalası gəlirlər, aparıb gizlətdə, deyirlər ki, çıxıb getdi evinizə, ged onda arxası üçün şədə qalar. Əgər o dediyin bəy səni atan ananın yanında tək buraxıbsa, sənə sahib çıxmırsa, üçün oxtarmağı deməz. Yox. Niyə, niyə? Bəlkə beynin doldurublar. Beynin doldurublar da müəllim. Zahir bəy, bu adam sevir də, əkbər. İstəyir arvad olsun, istəyir kişi olsun, beyni doldurur, tərəf bizə lazım deyil. Ay Əkbər müəllim, indi həyatdır, insandır. Ay kişi, bir dənə söz deyim sizə. İnsandır, bir də görürsən bir adam yolun azır. Sonra başı daşdan daşa dəyir, qayıdır, gəlir, deyir mən ayıldım, mən səhv eləmişəm, məni bağışla, mən sənin yanına qayıdıram. Bəli, bəli. İnsandır da, ola bilər də səhv eləsin. Zahir bəy, xanımın söylədiklərinlə indiki axtarışın heç bir, belə deyək ki, nəticəsi mən görmürəm. Niyə? Mənə elə gəlir ki, o adamdan səs çıxacaq. Mən əminəm ki, o bugün bura gələcək. Belə deyək, bu az yaşlı dövbüş et, atasının anasının sözünə bağlıq. İnsandır, sevib, ailə qurub, başını sığarlaya bilmərəm. İstəyib, bunun nə əlaqəsi var ki, insandır da, istəyib də. İstəyib ailə qurubdur. Axı, rəsmi ailə qurub bu adam. Rəsmi ailə qurub, rəsmi ya boşansın, ya da bu qadını başına buraxmasın. Niyə boşansın, Yox, demək. Yox, ola belə el adəti ilə, dədə-baba qanunu ilə evlənmiş İlqar bəy. El adəti ilə evlənibdir. Öldürüblər, dirildiblər, yoxa çıxardıblar sənədin. Deyiblər, ya Allah, sənki səndə, mənimki məndə. Günah deyil qardadır. El adəti ilə evlənməmsən, ayrılmışsan. El adəti ilə evlənməmsən, ayrılıb gətirib uşağını, ata da bilib, ana da bilib, halallıq da verib, nə bilim, nə də veribdir. Dey, hə, özü, xəyalə. Xəyalə, rəsmən evlənməmişdin, el adəti ilə, ataların, anaların razılığı ilə. Mən demirəm, belə olmalıdır, yoxsa belə olmalıdır. Sizin dediyinizə rəğmən deyirəm. Hamısı el adəti ilə ailə quranlardılar, rəsmən, el adəti ilə, ata da gəlib, ana da gəlib, vırıb yıxılıb ora Rusiyadadır. Salam mələkim, mən onun şəhəmə baxmıram, söhüşüm bir qəpik. Nətər olur, nətər olur, insandır da tanış olub, avtobusda tanış olubdur. Qisməti burada çıxıbdır. Biz onunla danışanda, ailə quranda, elə bil ki, biz birimizi başa düşdük. Dedim mən, atam, anam, yəni anam sağ idi, atam rəhmətə gedmişdi. Dedim mənim atam yoxdur, qardaşlarım burada deyil, qardaşlarım Rusiyadadır. Mənim arxam gücüm yoxdur, abba, mən yarı yolda qoymuyam. Sənin hissin nə deyir? Səncə o bu qapıdan gələcəkmi? Gələrmi? Bilmirəm, müəllim, əgər onu valideyni buraxsa. Çünki mənə xəbər çatıb ki, onu evdən, qapıdan, çölə buraxmırlar. Xaç edirəm, həyat yoldaşınız barəsində belə pis fikri formalaşdı mı? Yalandan dedin, naxçıvanlayam, cürfaliyam, sonra dedin, sabırmatlayam. Bu necə sözlər var, müəllim, necə var, elə danışıram. Dedin ki, mənim axtardığım kişi o ağatlı oğlanın ağzını atasanızı bağlayıb. Xeyr. O uşaqla ağzını bağlayaraq. Xeyr, müəllim. O xanıma sahib çıxmalıdır. O bir vətəndaşdır. Mən nədən elə bilirəm ki, o bu studiyaya gələcək. Rafiq bəy, reklamdan sonra fikrinizi alacaq. Mehriban yaman susub oturubdur. Eşq-məhəbbət mövzusunda danışa bilmirsən.
Ya da dünən azdıramadan maaşını almışsan, ona görə belə sakitsən. 100%. Görün bir fizioloji o sarılıq, o da qaraciyərin funksiyasının pozulmasıdır. Amma bəzən sarılığı məsələn yeni doğulanda fizioloji sarılığı ilə qarışdırılır uzun müddət. Aha. Hansı ki genetik xəstəliklər olur. Məsələn. Onu biləndə məsələn, də artıq məsələn. Yaqar sindromu var. Rast gəlinir. Aha. Və yaxud da ferment çatışmazlığı ilə olan xəstəliklər var, genetik xəstəliklər. Məsələn o fizioloji sarılıq müəyyən müddətdən sonra görsən ki artıq dekompensasiya mərhələsi sirrozdur, qaraciyər dəyişməlidir. Qaraciyər deyək ki, köçürülməsindən geri qayıdan insanlar çox olub. Sizin müalicələriniz nəticəsində mən bunu görmüşəm. Ümumiyyətlə, bax, hər dəfə bunu vurğuluyurlar. Bəzən deyir ki, mənim qaraciyərim daşlaşıb, bəzən görürsən ki, adamın qaraciyəri daşlaşır. Artıq köçürməyə getməlidir, amma hepatit də var. Gedirlər köçürməyə. Məsələn, bu nə dərəcədə doğrudur? Hepatit ola-ola köçürməyə getmək. Hepatit C-dirsə, əgər dekompensasiya son mərhələdirsə, yəni artıq xəstəni daxili qanaxmadan və yaxud da ensefalopatiya, huşun getməsindən itirə biliriksə, məcburuq, qaraciyər dəyişilir, sonra da müalicəsi ilə məşğul oluruq. D-də biraz vəziyyət fərqlidir, çünki D-nin müalicəsi çox ağırdır. Orada xüsusi iynələr, göbək ətrafı interferonun istifadə olunur ki, çox ağır iynələrdir ki, transplantasiya olunan qaraciyərdə immun sistem aşağı salınır. Sizin vasitənizdə bir köməkliyimiz dəydi. Nə xoş bizə ki, belə məqamlar olanda adam o qədər rahat olursan ki, deyirsən, ay Allah, heç olmasa o günahlarımdan 5-6 dənəsini sildin oradan deyirsən. Yəni, şükür Allaha, həmd olsun Allaha. Üzümüzü ağ eləyirsən, başımızı uca eləyirsən, elə hər birinizə minnətdarım Fərux. Sən həqiqətən də çox dəyərli bir həkimsən, dəyərli bir qardaşsan. Anamız bizdən razıdır mı, qoy görək? Oy, oy, razının razısıya. Nə razı olmamaq? Razı olmamaq mı o da? Mən sizi indi yox, çoxdan tanıyıram. Canım. Allah Taala belə insanları da siz səhəbi tanımışıq da. Evet. Bura gəlməsəydilər biz onları hardan görərdik? Hardan tanıyardıq? Canım. Necə həkimlərimiz var? Nə hardan bilərdik? Sağ olun. Belə razıyam. 5 qat yox, 10 qat yox. 1000 qat razıyam. Canım. Allah sizi saxlasın. Canım. Sən varsansa adam anadan gəlmə olacaq. Sən oğulsan. Bir dənəsən. Təşəkkür eləyirəm, doktor. Doktorum, bugün əli dolu gəlib, bura. Xoş gəldin sən. Su qovuşanda atası su qovuşanın, Zəngilanın, Qubadlının, Talış istiqamətinə gedən döyüşlərdə iştirak eləmişdi. Fatih olmuşdu, daha bir fatihi də dünyaya gəldi. Baxın, görün, bizim işimiz budur. Bizim zəhmətimiz budur, bizim əziyyətimiz budur, bizim elədiklərimiz budur. Bu bir rəsmi öhdəlik deyil bizim üçün. Bizim bir nizamnaməmiz yoxdur ki, biz bunu etməliyik. Biz bunu sadəcə olaraq bir vicdan borcu olaraq edirik. Sizə minnətdaram, Natiq. Yerlə göyə qədər təşəkkürümü bildirirəm. Və daha bir qazimizin gözü aydın oldu 8 ildən sonra. Sağ olun, Zahir müəllim. Allah köməyiniz olsun. Göydə, Allah yerdə, Zahir müəllim, Natiq həkim. Natiq. Allah sizin canınızı sağ eləsin. Sizin sayənizdə mən ata oldum. Yoxsa mənim, yəni, düz deyim, mənim vətənə borcumdur. Analarımıza, bacılarımızı qorumağa mənim borcumdur, gelmişəm. Amma sizlə mənə çox kömək eləyirəm. Allah razı olsun. Balamızın dünyaya gəlişində də vəsilə olduğumuza nə xoş bizə.
Aşk. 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 Bak buradan ben herkese seslenmişim, Instagram'dan da canlı canlı izleyenlerden xahiş edirəm. Fikirlerinizi yazabilirsiniz. Gelecek o. Emil sevirse gelecek. Emil sen sevirsen de sen onu tek koymayacaksan. Ne geçen yolu. Burada yazdılar ki ele aşk olmuş. Niye olmuş? Bak bu hanımın sevgisini tanıyanlardan xahiş edirik ki yazsınlar ve o öz hayat yoldaşını burada gözlüyor. Bizimle sen de gözlüyor. Ki gelsin. 6 yıl evlilik, resmi evlilik ve bu ayrılığa dözə bilmir artık. Studiyadadır. Yolunu gözlüyor Emil. Gel. Gel Emil, gel. Bak Reyya da deyir gel. Bensə bu arada kısaca sponsorlarımıza teşekkür edeceğim. Dərhal keçəcək. Bugün Məlahət xanım da gəlir. Mənim canım, ürəyim, canım, gözüm, hər şeyim. Nəfəsim. Mamıçka. Haycan. Mikrofona. Bilirəm hər şey qarşılıqlı. Bilirəm əzizim, bilirəm. Siz İskəndər də çox mən sizi istəyirəm. Can. Çok sağ olasınız. Can, var olasınız. Ve onu söyleyeyim ki, bizim Detralix'imiz var. Yay mövsümünde herkes müxtəlif yerlere, ülkelere istirahata gitmeye arzusundadır. Lakin hiss havalarının təsiriyle alaqadar ayaqlarda ağrı ve şişkinlik şiddetlenir. Digər tərəfdən təyyarə və avtomobillə səyahət edərkən saatlarla hərəkətsiz qaldığımız üçün venalarda qan dövranı pozulur, ayaqlarda şişkinlik və ağrı yaranır. Gündə bir dəfə Detralix 1000 mg-lıq qəbul edin. Ayaqlarınızda əmələ gələn ağrı, şişkinlik, ağrılıq sizin aradan qaldırın və səyahətinizdən zövq alın. İçliyin oxunması tövsiyə edilir. Batı gözümüzə təşəkkürümüzü bildiririk. Batı gözümüzdə iki gözəl kampaniya. Bir, icbari tibbi sığorta ilə gələnlərə zeyz linzalarla katarakt əməliyyatı tam ödənişsiz olacaq. İkinci, Batı Göz Klinikasında eqzimer lazerla hər iki gözün əməliyyatı 900 manatdan başlayır. 012-310-433 telefon nömrələrdir. Xüsusi sponsorumuz M10. M10 bir tədbiqdir. Siz bu tədbiqi telefonunuza yükləsəniz, siz rahatlıqla avtobusda və ya metroda, ictimai nəqliyyatda getdiyiniz zaman siz QR kodu oxudub avtomatik biletinizi oradan keçirdə bilirsiniz. Yəni pulunuzu oradan ödəyə bilirsiniz. Yəni bunun üçün əgər kartınızı unutmuşsunuzsa, evdə qalıbsa, hardasa qalıbsa, rahat-rahat M10-u yükləyirsiniz, applikasiyadır, tətbiqdir və bununla siz gedişatlarınızı ödəyirsiniz. İyunun axırına qədər M10 yükləyən hər bir insan hansı istiqamətdə getsə, getdiyi istiqamətdən asılı olmayaraq 40 qəpiyə gedəcək. Bu çox gözəldir. Düşünürəm ki, metrodan da istifadə edə bilirsiniz, avtobuslardan da istifadə edə bilirsiniz. Kampaniya 30 iyuna qədər aktiv olacaq və əgər bileti 5 dəqiqə ərzində istifadə etməsəniz, balansda bloklanmış olan 40 qəpiy 1 dəqiqə ərzində geri qayıdacaq. Paşa Pay məhsulu olan bu pulqabımız M10 pulqabı, siz bunun vasitəsilə wallet, yəni pulqabımız vasitəsilə siz kommunal xərclərinizi, cərmələrinizi, ümumiyyətlə telefon ödənişlərinizi, internet ödənişlərinizi, kabel televiziyası ödənişlərinizi hamısını ödəyə bilərsiniz. Təşəkkürümüzü bildirir. Kəpəz hospitalımıza təşəkkürümüzü bildirir. Zaur Rəmixanov Kəpəz hospitaldadır. Zaur Rəmixanov bilirsiniz ki, neurocərrahdır. Əməliyyatdan sonraki neuroloji qüsurların minimuma indirilməsi üçün ən yeni texnologiyalardan istifadə edir. Bununla bunların tətbiqi Türkiyə və digər ölkələrdə keçirilən müxtəlif kurslara qatılır. Ən müasir əməliyyatlar Azərbaycana gətirir və uğurla icra edir. Onun əksər əməliyyatları minimal invaziv, yəni qapalı, qısa sürən və narkozsuz olur. Əməliyyatdan sonraki dövrdə isə xəstələr qısa aradan sonra evə yazılırlar. Təşəkkürümüzü bildiririk Leyla Medical Center-a. Qafqazın ən böyük uşaq və ana mərkəzi, 25 illik təcrübəyə malik Leyla Medical Center-ın nəzdində fəaliyyət göstərən müasir tibbi standartlara cavab verən pediatriya bölməsi
artıq ixtiyarınızdadır. Yeniləndi, müasirləşdi, genişləndi, gözəlləşdi. Daha da müasir avadanlıqlarla təchiz olundu. Leyla Medical Center'ın pediatriya mərkəzi Türkiyə və o cümlədən Avropanın inkişaf etmiş ölkələrinin pediatriya mərkəzlərinin təcrübəsi əsasında formalaşdırılıb. Burada peşəkar həkimlər və xüsusi pediatrik komanda 7-24 saat çalışır. Mən Hansiyar bəyə təbrik edirəm. Leyla komandasını, Leyla Medical komandasını təbrik edirəm. Və tibbi direktor Sevda xanımı buradan təbrik edirəm. Uğurlar arzulayıram. Bizim Davudumuz da Leyla Medical mərkəzdə, bilirsiniz ki, centerda dünyaya gəlib və onların kollektivinə mən təşəkkürümü bildirirəm. Mükəmməlsiniz, sizdən razıyıq. Nə yaxşı ki varmısınız və biz davam edirik. Mən Məlahət xanımımız, mənim canımı, mamıçka deyirəm ona həmişə, anam deyirəm həmişə, əzizim deyirəm həmişə, xoş gəldiniz deyirəm. Gəlin, sizə görə o adam sevgisi, həyat yoldaşı, onun ardınca gələrmi, gəlməzmi bura? Sevirsə gələr. Ümumiyyətlə, bax, burada bayaqdan mənə az qalı öldürürlər ekspertlər. Hamısı, üçü də eyni fikirdədir. Mehriban, Rafiq, bir də Əkbər Məlim. Üçü də eyni fikirdədirlər. Mən deyirəm ki, qadın düz eləyib, sevgisinin dalınca gedir. Amma onlar deyirlər ki, yox, qürur məsələsi var. Aşkda qürur olmur. Sənə quzu kəsin. Mamışqa ilə eyni fikirdək. Lütfən, xahiş eləm. Məlahat xanım dedisə, möhürünü qoydu. Mən qadınların həmişə tərəfində olmuşam. Həmişə qadınların o duyğularına da, onların analıq hisslərinə də, hər şeyinə çox hörmətlə yanaşmışam. Əgər bir qadın, həqiqətən də, indi bilmirəm, çox açığı deyim, çox məlumatlı deyiləm, amma mən də burada indi eşitdim ki, bu xanım əgər onu sevirsə, onun dalınca getmək haqqı var. Bəli, o sevginin arxasına gedərək ki, Məlahət xanım. Baxın, o sevginin arxasına gedərək. Yox, rəsmi həyat yoldaşıdırsa, Əkbər müəllim. Kağızdadır həyat yoldaşı. Bir parça kağıza görə gəlir də bu. Yox, Diyanında əgər... Siz nə danışırsınız? Siz hüquq müdafiəçisisiniz? Bir dəqiqə. Əgər bir həyat yoldaşı bunun yanında yoxsa, o sevgiyə dəyər verməyən bəyin arxasına gəlirsə, mən onu qəbul etmirəm. Bunları bir-birinə bağlayan nədir? Evlilik kağızı. Olsun da... Niyə? Bəlkə elə məqamlar var ki... Çox dəqiq bilmirəm, amma bir şey deyim ki, əgər bir evlilik varsa, hər hansı bir tərəf olur olsun, onu qorumalıdır. O evliliyi qorumaq üçün
qaldırdın. Minnətdaram sən anam. Sağ olun. Minnətdaram. Nə yaxşı ki varmısan. Çox sağ olun. Əyləşin zəhmət olmasa. Yox, səndə mikrofon var. Bu mikrofon haranın idi? Buranın idi deyəsən. Mən üzr istəyirəm. Mən nədənsə elə düşünürəm ki, Emil bizə cavab verəcək. Necə düşünürsən sən? Cavab verərmi? Əgər baxırsa... Bax, o bizə baxırsa, bu kamera səni çəkir. Ona nə deyərdin? Əgər sən mən burdan görürsənsə, mənə səsimə səs ver. Ona bağlandım. Çünki biz bərabərdik. Nələr yaşadınız bərabər? Çox gözəl günlər. Məsələn? Mən istirahətlərə aparırdı. Dincəlməyə. Mən xəstələndə səhərə qədər yanımda yatmayıb. O sevgi deyirsə, bəs nədir? Siz özünüz dediniz ki, atasının, anasının yanındadır və kəndə görə dayıları məndən gizlədir. Əgər o gizlədilirsə, onu da sən səsini səs verə bilər. Bilirəm mənim, o haradansa ona xəbər verərlər. Mən şəxsən inanmıram, o elə bir xanımı, atasının, anasının himayəsində buraxıb, başlı-başına buraxıb, heç bir səbəb göstərmədən bunu 61 kişi bura gəlir. Kim ümid eləyir ki, Emil bugün bura ya zəng eləyəcək, ya gələcək? Bax, bu kreslo boş qalmayacaq. Instagramda yazın bizə. Düz edir xanım deyirlər. Arxasınca düz edir deyə düşür. Gəlməyəcək, gəlməyəcək. Nə qədər adam var hal-hazırda canlıda? Gələn 6 ildir. 6 il bərabər olublar. 6 gündür yoxdur. Emin canavardı. Niyə? Gözləmə deyir, gəlməyəcək. Gələr inşallah, gələcək. Gəlməyəcək. Aha, gələsə də gəlsə də deyir, saxlayarsan birinci günahı zahur. Gəlməyəcək. Salam olsun. Salam, xoş gördük. Gələcək. Sevirsə gələr. Kimisə gözləməyə dəyməzdir. Gözləməyə dəyərmi ümumiyyətlə onu? Ömrün sonuna qədər gözləməyə dəyər. Ömrümün sonuna qədər gözləyəcəm deyir. O bura gəlməyənə qədər sən burdan getməyəcəksən. Getməyəcəm. Eşk olsun sənə. Buracam axıra qədər. Mehriban, nə olub sənə? Sevgi tellərini görən kimi ürəyin xarab olur sənin də. Nə olur, o qədər uzaqlaşmışıq. Bax, anabala arasında ha çalışdıq bir sevgi olsun, görürsən, baş mənimdir, yox mənimdir, çubuq mənimdir, yox mənimdir, yox mənimdir, buna öyrəşmişik. Sevgi görəndə, məhəbbət görəndə, onu da istəyirik ki, daşdaşdıraq, onu da istəyirik ki, o daşdaşsın, daşdaş, yox. Bir şey deyəcəm. Bir şey deyəm sizə, Mehriban xanım, zəhmət olmasa. Mən sizə deyirəm, heç söz, Zahra deyirəm. Zahra məli, bir də Zahra-mən danışam. Bütün qadınlar, qadınların arxasında dayansa, heç kişi onu əzər. Elə kişinin gedə yalvarıq qaytaraq da lan. Heç kişi əzə bilməz. Nə başa düşmədim? Qarışın qadınların tərəfini tutun. Sən nə danışırsan? Sən nə danışırsan? Yenə kişinin dalıca gedib düşüb yalvarım, yaxarım qaytaraq. Ay, Mehriban xanım, əri deyəm. Atsan Allah yaxşı. Əri deyəm, Mehriban xanım. Mənim əridir. Elə ailə çoxdur, bütün dünyada yaşayıb, bəhbəhlə deyib, gülüb, danışan insanların ailəsi tanıb. İndi 5 gündür gedib ərim düşəcəm, onu dalayacaq. Əhməd!
Necə yandı? Mən 6 ildir mən ona bir yaşlı başa düşmüşəm. Çünki necə yandı? Mən ona bir yaşlı başa tamam, qısa bir aradan sonra biz qayıdacağıq bura. Mən amma sizin yanaşmanızı qəbul eləyə bilmirəm. Hardasan Əhməd? Qəbul eləyə bilmirəm. Bu həyat yoldaşıdır. Adamın rəsmi sənədli həyat yoldaşıdır. Bəlkə aparıblar, başına bir iş gəlibdir. Gəlişin sonunda studiyaya gələn qadın, onun gəlişi, ceyranı niyə təəccübləndirdi? Körpəsi ilə gələn ananın dərdi nədir? Birazdan. Mən nədənsə, mən nədənsə inanıram. Əvvəla, bu qadın, Emil, sənin rəsmən həyat yoldaşındır. Sənin qeyrətindir, sənin adındır, sənin ləyaqətindir, sənin şərəfindir, sənin alnının yazısıdır. Bir, tək başına rəsmi evli olduğun xanımı çöllərə buraxıb getmək, qaçmaq, gizlənmək, bu yaraşmaz kişiyə. Gedəndə də halallaşıb getmək lazımdır. Hər halda sən ona o boyda güvən verməsəydin, o avtobusdan düşüb sənin əlindən tutub güvənəcəyim adamdır deyib arxanca gəlməzdi. Bəli, bugün biz bunu cılızlaşdıra da bilərik ki, avtobusdan düşüb daha önce gedəndə bilmirdi, belə olacaq. Necə ki, bayaq Əkbər bəy bunu dedi. Zahir bəy, başqa nə ad qoymaq olar? Əkbər bəy, bir kişinin rəsmi xanımı ortada qalıbdır. Adı, şərəfi, ləyaqəti deyilmi? Sevdiyi adam, yoldan keçəndə, salam mələkim elədiyi adam deyilir. Rəsmi xanımıdır, ər və arvad elan olunurlar. Zahir bəy, hələ bu rəsmi arvad olduğuna görə belə hələ bu vəziyyət yaşayır. Azərbaycan Respublikasının qanunlarıyla. Zahir bəy, bunlar rəsmidir belə yaşayır. Rəsmi olsa bu qadın nə deyərdir? Zahir bəy, mən bir fikrimi bildirim. Bilirsiniz, baxın, etik normalardan kənar bir mənəvi dəyərlər var. Xanım qeyri-müəyyən münasibətdə olduğu, adını sevgili qoyduğu insan axtarmır. Bu adam rəsmi ərini axtarır. Və ona görə də və mən hesab edirəm ki, bəzi davranışlara kişilik adı qoyduğumuz hərəkəti xanım eləyir. Və hesab edirəm ki, xanımın hərəkəti ailəsini qorumaq üçün ən böyük kişilikdir. Və mən onun tərəfində durmaq və dururam mən sizin tərəfinizdə. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Allah razı olsun. Mən də razıyam. Ailəni qorumaq üçün. Bax, üzr istəyirəm Zahir müəllim, ailəni qorumaq üçün orada kişi qadın anlamı yoxdur. Ailə dəyəri var. Və siz əgər ailənizi qoruyub, ərinizin taleyi barədə maraqlan, narahat olub bir hayqırırsınızsa, əsl kişi hərəkəti ilə budur. Çox, çox sağ olun. Mən də buradan demək istəyirəm ki, Zahir müəllim, əgər ki bizim belə ki, insanlarımız qadınların tərəfini tutsa, boşanma azalar. Boşanma olmaz.
tutmasınlar kaynanaların kaynataların tərəflərin. Çünki niyə? Hamı ayrı nə qədər o stol boşdu, o söz deyin, oldu. Necə? O gələcək. O stol boşdu, o söz deyin, boşanmadan sayı azalacaq. İndi görə o stol zorlaca olmayacaq. Əvvəli o necə ki, əgər kaynana kaynata deyiriksə, sənin də atan var, anan var. Onda belə deyirsən ki, onun da atası, anası, onun balası da onu əzdi. Əvvəli zaur, mən bir söz deyim. Bir dəqiqə içində bu qadın o ailəni qoyduğu yerə. Niyə? Ailən, o ailəndə niyə görə qaynana qayıtdı? Pis deməyirdi, bir deyən bir görək gələcəkmi oğlan? Nəsə dərdin var, sonra da. Bir də ki, yadında saxlazar, əgər oğlanın başına bir iş gəlsəydi, çoxdan onlar hay-həri çalmışdı. Qoy bir dənə zək gəlsin də onların. Onların məqsədi sırf bunda bu insandan ayırmaqdır. Niyə? İstəmirlər də. Nə oldu bu 6 ildə bu gəlin bunlara yaxşı olmadı? Niyə 6 ildə istədilər Mehriban xanım? Niyə 6 ildə istədilər indi istəmədilər? Məni, mənlə evlənəsən, 6 il mənim ömrümü oğurlayasan, sonra mən səni istəmirəm. Elə şey olar. Millətin, ay millətin 30-40 il ömrünü oğurlayıb gedən bir saniyə satan insanlar var. Əgər hər kəs tutsaydı beləcə yoldaşının tərəfini, heç kəs belə ayrılmazdı. Düz deyirəm, valla düz deyirəm. Ay Allah, adam sevir və mübarizəsini də aparır. Mən mübarizə aparacağım. Elə deyir, mən amma belə deyərdim o xanımın sözünə. Bugün boşanmalar bəli, həddindən artıqdır. Çoxdur. Bəli, artıqdır. Xanım, sənin o sözü düzgündür. İndi mən dediyim daha yaxşıdır. Aha. Əgər doğrudan da bu boşanmaların qabağı alınarsa necə ola bilər? Gerek elə bir böyük bir summa qoyular. Əgər qadın boşansa bu qədər pul ödəməlidir, kişi boşansa bu qədər ödəməlidir. Mən onda inanın ki, boşanmalar yox, az olar. O pul kimi ödənilməlidir? Məsələn deyirəm. Hə? O pul kimi ödənilməlidir? Yox, onda onda daha böyük faciə baş verəcək. Hamı bir-birindən ayrılacaq, evli ola ola istədiyi hərəkəti eləyəcək. Deyəcək, boşanmaya pul verə bilmərəm, mən gedirəm istədiyimə yaşam. Neyinib bu qadın? Bütün günü işləyə. Neyinib ki? 6 il bu qadının ömrünü niyə oğurluyordun bəs? Niyə? Emil. Yox, onu istəmirəm. Ha. Şey, qaynatasının. Adı Şirin. Ay, adı Şirin. Sabirabaddan bir zəngin gəlsin görək, bir görək nə deyirsən bu gəlin haqqında. Deyəcək, 6 ildə mənə nə oldu? Yaxşı oldum. İndi nə oldu? Bir zəng elə də. Düz deyir də. Mən qaynatamdan, qaynanamdan narazı deyiləm. Zaur müəllim, çünki onların pisini görməmişəm, hələ bir indiyə qədər. Qaynata, qaynana qaynata deyirsə, biz onu ümumiləşdirə bilmərik. Biz bu zalda nə qədər qaynana qaynata gördük ki, öz balasının taleyini bədbaxt eləyib. Xanım biraz ümumiləşdirmiş formada dedi, biz onun üstünə gedirik. Düzdür, o düzdür. Öz qaynana qaynatasından danışır. Bilirsiniz, Zaur müəllim, boşanmadan danışdı. Əksər hallarda biz boşanmanı əxlaq və s. maddi tərəfin üzərinə tökürük. Bugün gənc ailələrdə, elə bu ailə, belə ailələrdə də boşanmanın ən böyük səbəblərindən biri müxtəlif düşüncədə olan qaynana qaynatanın həmin ailəyə müdaxiləsindən başlayır. Emil ümumiyyətlə necə xarakterli insandır, indi onu mənə danışarsan, mənə maraqlıdır. Məlahət xanım ayın 15-də Gəncədə olacaq və Gəncədə Logos Psixoloji və İnkişaf Mərkəzində öz xəstələrini qəbul eləyəcək. Məlahət xanımla bərabər kosmetoloqu da gedir. Ondan sonra mədə bağırsaq həkimləri də gedir, nevroloq da gedir, endokrinoloq da gedir, kosmetoloq da gedir. Əsas özü gəlir, özü başda olmaqla buyurun müraciət eləyin. Nərgiz klinikası ilə bağlı Məlahət xanımı görmək istəyənlər, Gəncədən bura gələ bilməyənlər, Məlahət xanım özü gəlir Gəncəyə. İyun ayının 15-də, bu ayın 15-i Gəncədədir Məlahət xanım. Alqışlayırıq, öpürük, bağrımıza basırıq. Ətrafda onsuz da siz Gəncəyə gedirsinizsə, Göygöl gələcək, Şəmkir gələcək, oradan Samux gələcək, Axstafa gələcək, Qazax gələcək, Toğuz gələcək. Maşallah, hamısı sizin tərəfdir, hamısı yığılıb gələcəklər də öz qızları gəlir. Kim gəlir ki, özünüz gəlsiniz, öz torpağınıza tərəf gedirsiniz, hamısı gələcək inşallah. Uğurlar arzulayıram sizə, yolunuz açıq olsun və mən eyni zamanda istəyirəm bizim Rəhimə xanımı da dəvət edəyim studiyamıza. Sizə uğurlar arzulayıram Məlahət xanım, görüşərik inşallah, sağ-salamat gedin. Bu yaxşı sünkadır, bunu mən götürərəm. Xoş gəldiniz, Rəhimə xanım. Xoş gəldiniz. Bizim dəyərli bacımız, əzizimiz, fizioterapiyanın sultanı buradadır bugün. Fizioterapiyanın sultanı. Kimin fizioterapevtik bir problemi varsa, mənim əziz bacıma, Rəhimə xanıma müraciət eləyəcək. Adı Rəhimə, özü rəhimli, mərkəzi mükəmməl, fizioterapiya mərkəzi olaraq mərkəz deyirəm sizə. Yəni, həqiqətən də adının yanında ad yazılmayacaq bir mərkəzdir. Çünki ən müasir avadanlıqlarla təchiz olunmuş bir mərkəzdən söhbət gedir.
O mərkəz ki, ən yeni avadanlıqlar var orada. O mərkəz ki, nə qədər insanlar ayaq tutub yeridir. Əllərdə gəldi, öz ayağının üstündə qayıtdı. O mərkəz ki, mən çox istəyərdim sən orada bir çəlik muzeyi düzəldəsən. O Naftalanda var idi, mənim yadıma gəlir, mən uşaq idim Naftalana gedəndə, orada bir çəlik muzeyi var idi. Və ora gələnlər çəliklərini qoyub gedirdilər orada. Bax, mən bunu ideya verdim sənə. Xahiş edirəm, mərkəzində bir çəlik muzeyi yarat. Çox təşəkkür edirəm. Biz bunu eləməyə çalışırıq, Zaur bəy. Hansı insanların artıq ehtiyacı qalmırsa, digər ehtiyac olan insanlara dağıtmağa çalışırıq. Bunu açdığınız üçün dedik. Yəni, yığıb saxlamırıq. Yox, çünki... bu yox, çəlik muzeyi bəli. Düzəldi orada. Gözəl fikir, onu bir tərəfdə, bir tərəfdə simvol bir olaraq, yarat, bəli. Oranı elə çəlik muzeyi. Hər atan orada... imzasını atıb çıxar. Bəli, bəli. Və hər kəs o divara imzasını yazsın. Bəli. Mən gəldim, yeriyə-yeriyə gedirəm. Çünki bu insanlar yüzlərləndir, rəhmə, yüzlərləndir. Sən o insanlara həyat verdin. Bax, onlardan biri də indi gələcək. Səccad balamız. Səccad balamız. Qucaqda gəlmişdi Səccadın bura. Sonra Volkerlə gəldi. İndi heç olmasa anasının əlindən tek, tutub gələdir. Tək əlnən, tək əl bizim əlnən. Üçün gəlsin, çox önəmlidir. Səccadım, gəlsin. Gəl. Gəl. Qucaqda gələn Səccad bir əlnən anasının əlindən tutub gəlir. Qucaqda gəlmişdi, yeriyə bilmirdi. Maşallah. Bax, budur Rəhimənin möcüzəsi. Budur Rəhimənin işi. Canım, hə? Xoş gəldin. Sən bura fəldi, məndən tutup gedək. Bura, bura gəl. Hə? Gəl. Möhkəm dur. Möhkəm dur, gəl. Gəl. Heç yeriyə bilməyən bir uşağın bugün ən azı bir əl tutub gəlməsi, baxın, qucaqda gələn Səccad, bugün yeriyə-yeriyə gəlir, baxın. Zahir bəy, əslində Səccadın, belə uşaqlarımızın çox, əslində çox ağıllı olurlar. Hər insan kimi onlar da hər şeyi bilirlər, yıxılmaqlarını bilirlər. Dəydiyi zaman canlarının yandığını bilirlər. Zaman keçdikcə yıxılmamaq üçün və bizim həqiqətən analarımız çox müqəddəsdir. Hə. Amma belə yeməyində biraz problemi olan uşaqlar, mən başqa demək istəmirəm o uşaqlarımıza, biraz problemi olan uşaqlarımız analarına daha çox bağlı olur və analar balalarına daha çox bağlı olur. Deməli, Rəhmə xanım, 3 prosedurumuz olubdur bu i̇ki uşaq. Kursumuz. İki kursumuz olubdur. İki kursumuz olubdur. Və bir kursumuz da olmalıdır. Biz əslində bu dönəm biraz ara verəcəyik, mama ilə də danışdıq, çünki ona gəlmək istəyirdim psixoloji tərəfdən. Yükləmək olmaz çox. Ondan başqa da biraz özgüvənini qaytarmalıyıq. Psixologlar biraz işləyəcəkdir. Səccad əslində əzələ gücü çox yaxşıdır, amma qorxusundan buraxmır mamanın əlini. Biraz orada psixoloji dəstək həm ailəyə, mama da buraxmır. Bala da buraxmır. Bu bütün ailələr üçün keçərli olur. Oradan biraz psixoloji dəstək alıb Səccad hazır olduğunda bir kursda müalicəmizi verəcəyik. Allah qoysa ki. Ondan sonra amma bu serebral palsilər üçün hər zaman müalicə ehtiyacı olacaq. Yəni bunu valideynlər biləcək, ailə biləcək. 16 yaşına qədər ən kritik dönəmdir. Bu uşaqlarımızın, bu xəstələrin boyu uzanır, sümük uzanır, əzələ qısa qalır. Bunun üçün əməliyyatlara dəfələrlə düşməsinlər deyə, Səccad balamız da vüsal doktor əməliyyat eləyibdir, əməliyyata düşməsinlər deyə hər zaman 16-17 yaşına qədər müalicələr lazım olur. Amma bizim hər zaman istədiyimiz, sizin efirdən də aldığımız zaman xəstələrimizə bunu deyirik. Öz ehtiyaclarını qarşılamağa çalışsın. Bəli, mamanın qucağından düşsün bu uşaqlar. Yəni. Əlindən tutsun. Məsələn, ayaq üstündə divara söküb ayaqqabısının geyindirməsi var. Özü söküb ayağını geyməsi var bir ananın. Bəzən biz onları düşünə bilmirik evdə nə qədər çətin olur. Hamam, duş alması, getməsi hər yerdə mamanın qucağında və bu uşaqlarımız böyüyür. Burada artıq Səccad rahat ayaq üstə dura bilir, mamaya söykənə bilir, bir əlindən tuta bilir, bir əlindən tutub gəzə bilirlər. Buna gəldik, çatdıq. Bə. Bunun da bir üstü olacaqdır inşallah. İnşallah. Amma növbəti psixoloji dəstəyinizi aldıqdan sonra növbəti üçüncü kursumuzu da biz sizə hədiyə eləyəcəyik. Bəli. İnşallah. Mən də salamlayıram hər kəsə. Hər birinizə çox təşəkkür edirəm. Sizə də, doktorumuza da.
sizin etdiyiniz her şey əvəzsiz. Mikrofona danış. Əvəzsiz, hər şey. Bir ana olaraq təşəkkür edirəm sizə. Can, halal halal xoşunuz olsun. Buyur anam, buyurun, keçin. Əyləşin Rəhmə xanım. Maşallah, qucaqda gəlib yeriyə-yeriyə gedir. Allaha şükürlər olsun. Bundan böyük nə ola bilər ki insan üçün? Bizim üçün bundan böyük dəyər nə ola bilər? Rəhmə təşəkkürümü bildirirəm. Və mən bu arada həm də qısaca olaraq sponsorlarımıza da təşəkkürümü bildirmək istəyirəm dostlar. Detralex-ə təşəkkürümü bildirirəm. Bu damarlarda ağrılarla bağlı da ayaqlarınızda ağrı və şişkinlik varsa Detralex 1000 mg-lıq qəbul edəcəksiniz. İçliyin oxunması tövsiyə olunur ayağınızdakı ağrıları götürməkdən ötürü, damarlardakı genişləndirməni götürməkdən ötürü. Batı Göz Klinikasına mən təşəkkürümü bildirirəm. Batı Göz Klinikasında iki böyük kampaniya var. Batı Göz Klinikası həqiqətən də mükəmməl bir klinikadır. Gözünüzü tam etibar eləyə biləcəyiniz klinikadır. İcbari tibbi sığorta ilə gəldiyiniz zaman zeys linzalar, katarakt əməliyyatı tam təmənnasız sizin üçün təqdim olunacaq və İki gözü bir gözün qiymətinə, yəni 900 manatdan başlayan eksimer lazer əməliyyatları, bunları isə yalnız Batı Göz sizin üçün təqdim eləyir. 012 310 4033 telefon nömrələridir. M10 bilirsiniz ki, bu bir pul qabıdır. Bax, mən əslində burdan göstərməkdə istəyirəm bax applikasiyanı sizə. Bax, M10 yazırıq. M10 göstər bir dənə. Yaxından göstərə bilirsinizmi? Mən də burada tətbiqi telefonda göstərim. Bax, bu telefona girdi. Bax, bu M10-dur, görürsünüz. Buradan yükləyirik. Buradan yükləyirsiniz. Yüklədiniz, tətbiq gəldi telefonunuza. Artıq siz avtobusda, metroda gedəndə bu M10 tətbiqindən istifadə eləyəcəksiniz. Bu çox önəmlidir. Yəni, bilirsiniz, M10 tətbiqi. Bax, açırıq burada, çox rahat. Qəbul eləyirik. İndi təbii ki, burada biraz internetimiz zəifdir və yüklənəcək indi. Yüklənən kimi də tam sizə göstərəcəm. Yüklədiniz və avtobuslardakı gediş haqqınızı, daha sonra metrodakı gediş haqqınızı M10 vasitəsilə istifadə ödəyəcəksiniz. Bir də M10 belə bir üstünlüyü var ki, siz bu ayın sonuna qədər M10-u olan insanlar, M10-dan istifadə edən insanlar hansı yöndə getsələr 40 qəpik ödəyəcəklər. Yalnız və yalnız 40 qəpik ödəyəcəksiniz. Oxudursunuz QR kodu və salam, metro və avtobusda. Daha sonra isə PaşaPay-in bilirsiniz ki, bir tətbiqidir M10 və bunun vasitəsilə siz internet ödənişlərinizi, daha sonra dövlət yol polisi cərmələrinizi, kabel televiziyası və internet ödənişlərinizi, kommunal ödənişlərinizi məhz M10 vasitəsilə ödəyə biləcəksiniz. Təşəkkürümüzü bildirib biz də qısa aradan sonra davam eləyəcəyik və mən ümid eləyirdim, inanırdım. Əbəs yerə heç vaxt ümid eləmirəm mən. Nələr olacaq bugün biləcəyik, görəcəyik. Məsmən ada səbirsizliklə gözləyir ki, Emil gəlsin. Emil, sənin xanımın 6 illik halalın bugün studiyadadır. Səni gözləyir. Bu qapı sənin üçün burada hər zaman açıqdır. Məncə sən xanımını, rəsmi nigahlı xanımını gözünü yolda qoymamalısan və qoymayacaqsan. Dəyərli doktorumuz, gözəl doktorumuz, dəyərli oğul, yaxşı həkim, peşəkar həkim, xoş gəldin. 6 aylarla, 7 aylarla müalicəsi olub və 3 aylarla da müalicəsi olub, onları sağlamlığına qovuşdurub, hepatitlərdən onların canını qurtarıb, hətta sirrozlardan onların canını qurtarıb, qaraciyər köçürməsindən onların canını qurtarıb. Mən sənə təşəkkürümü bildirirəm. Mən təşəkkür edirəm. Həqiqətən də çox peşəkar və mən Fərruxda nəyə xoşlayıram? Səhlənkarlıq yoxdur, məsuliyyətsizlik yoxdur, xəstəni ən son həddə qədər gətirir, çatdırır ki, yox, sən bu analizi mütləq eləm, bu olmalıdır, bu olmalıdır. Fərruxun verdiyi diaqnozu və göndərdikləri analizlərin hamısını Türkiyəyə biz göndərdik. Təkrar, mən onu sınamaqdan ötürü yox, sadəcə o insanın ürəyi daha rahat olsun deyə.
Və oradan dedilər ki, bu doktor kimdirsə çox doğru istiqamət verib və gedin elə nə deyirsə onu da el. Doktor, ümumiyyətlə çox vaxt belə şeylə biz rastlaşırıq ki, xəstəyə ilkin analizin yəni köklü şəkildə sizin kimi analiz etmədən ki, görək bu virusun yükü nə qədərdir, bəli, onun başlanır. G formasını belə deyək görürlər, M formasını yox və o G formanı görən kimi xəstəni bir təşvişə salır həkimlər ki, onu bir tilova salsın və başlasın ondan, çünki o bilmir axı, məlumatsızdır. Bir o qədər savadı yoxdur adamın ki, bilsin ki, M formadımı, G formadımı, mən bu xəstəliyi keçirtmişəm, sağalıbmı, izidimi qanımda qalan. Bəzən. Bunu demədikləri halda həkimlər başlayırlar sui-istifadə edib və xəstədən pul çəkməyə. Sən bizim üçün daha önəmlisən, çünki bu qədər insanların sağlamlığının keşiyində dayanırsan. Yəni, yeganə burada ürəyimi açan tərəflər sizin elədiyiniz işlərdir. Təşəkkür edin. Sənin bir mükəmməl həkim kimi bugün bu proqramda olmağın mənim qollumu qanadımı açır. Fəxrimsən həqiqətən də. Fərrux, əgər bir xəstənin məmnuniyyəti varsa, əgər bir xəstə söyləyirsə ki, bəli, məni Fərrux bugün həyata qaytarıb, əməliyyatdan qaytarıb. Bugün Fərrux məni ayaqda durmağa kömək eləyib, dərmanlarımı alıb verib, müalicə eləyib, sirruzdan qaytarıb, qaraç yarım sıradan çıxırdı, balalarımın yanına qaytarıb, mənə həyat bəxş eləyib deyirsə, bu mənim üçün çox böyük bir fəxirdir, həqiqətən. Mən təşəkkür edirəm sənə. Bizim dəyərli hepatologumuz qaraciyərlə bağlı artıq Azərbaycanda hər kəs sənin adını bir dəftərinə, telefonuna qeyd eləyib ki, Fərrux. Yəni, bir qaraciyərlə bir problem oldu, Fərrux, Fərrux deyə. Bu çox önəmli bir şeydir. Bu qədər həkimlərin sırasından seçilib çıxmaq və o telefonların telefon kitabçasında sənin nömrəni yazmaları ki, qaraciyər olan kimi mütləq Fərruğa yığmaq lazımdır. Demək, bu çox böyük bir işdir, Fərrux. Təşəkkür edirəm sənə. Təşəkkür edirəm. Həkimimizi tanıyandan bəri mən həyata daha da başqa cür yanaşdım ki, mən nəvələrim üçün yaşamalıyam. Onlar var həyatda. Çox sağ olun, əllərinizdən öpürəm. Yaxşı ki, siz varsınız. Siz kimi həkimlər var. Mən ki, bugünkü gündəkin, bura çıxdım. Sağlam. Mənə çox şey dedilər ki, başında o qədər şişlər, ocaqlar var ki, deyirdim, belə yaşamaqdan da ölmək yaxşıdır. Amma indi yox, indi yox. İstəyirəm ki, həyatda yaşayan nəvələrimi əlini bir tərəfə çatıram. İnşallah. Evlatlarım çünki onu mənə əmanət edib gedibdir. Təzqimiz düzəlib, gecəni 4 ildir yatmırdı. Gələcəm yanına. Ondan böyük bizim üçün mükafat nə ola bilər? Biz də bunu əlimizdən gəlir. Sizin üçün eləmək bizim üçün bir fəxirdir. Nə dəyişdi həyatındadır görüm? Nələrin vardı, nələrin keçdi? Nələrim yox idi. Mən yuxu görmürdüm. Baş ağrısı, ürək ağrısı, hansını deyimi, qaşınmadan yata bilmirdim. Səni həkim eləyə bilmiyik yoxsa? Bəli, Allah həkimindən çox razı olsun. Əlləri var olsun. Bax, gələndə deyirdim, başqa gəllən var, yuxusuzluğum var, migrenim var. Şükür. Hamısı yaxşıdır. Şükür, yaxşıdır. Həkimimin kollektivinə çox təşəkkür edirəm. Həkimimin özünə çox gülər üzlə qarşılamağı, bizi o cür müalicə edib, bu cür özümüzə qaytarmağına təşəkkür edirəm. Həkim, siz əllərinizdən öpürəm, var olasınız. Allah səni qorusun. O sevirsə, onun həyat yoldaşına hörməti varsa o gələcək bura. O onu tək qoymayacaq. Milyonların içərisində avtobusdan əlindən tutub apardığın günləri yadına sal, Emil. O günü yadına sal ki, o sənə güvəndi, valideynini, hər şeyini göz önünə almadı, bir kişinin əlindən tutdu getdi. Və həyatını sənə etibar elədi. Qadınları bu qədər İnamsızlığa sürükləməyin. Bir gün sənin də bir qızın olar. Sənin bir qızın olar və böyüyər, ona sənin elədiyin hərəkəti eləyən kişinin qarşısına dayanıb nə demək istəyərsən ona? Nə demək istəyərsən? Qızınızı, bir insanı yarı yolda buraxdığınız zaman öz qızınızı düşünün. Onların gələcək həyatını düşünün. Sizin kimi bir kişinin onun qarşısına çıxıb ona eləyəcəyini düşünün. Və bilin ki, həyat bu miraqdır. O sizdən o heyfini çıxacaq. Qadınları bu qədər alçaltmaq olmaz. Olmaz. Qadındır, inanıb, sevib,
vurulub, aşık olub, səhv eləyib, düz eləyib, avtobus eləyib, bilmirəm, metroda görüb, harda görübsə görüb də, hər kəs bir yerdə vurulur, aşık olur da bir nəfərə. Metroda niyə gördün, avtobusda niyə gördün? İnsandır da, görüşüb də. Əvvəl kəndin içində insanlar gedir, toxuşurlar bir-birənə, salam mələkim, mən frəngəsin qızını istəyirəm. Şəkil gətirirdilər ki, ala get bununla evlən, belə yaxşıdır. Adam avtobusa görüb, xoşuna gəlib, evlənib də. Evlənib ki, gizlin yaşamayıb ki, qeyri qanlı yaşamayıb ki. Qəbul edirik, ona dəyər veririk. Amma sadədə ona bu gündə... Axı biz ona dəyər vermirik, deyirik ki, avtobusda tanış olmuşsan da. Avtobusda tanış olub, bir kişinin əlindən tutub getmək, ona güvənmək deməkdir də. Nə deməkdir? Bu insan həyatını ona etibar eləyibdir də. Kim etibar eləyir? Qadın. Göz qabağındadır, Zarbəy. 6 ildən sonra, amma bu 6 il... Bir gündən sonra. Abi, 6 gündən sonra olmuş olsaydı, mən sən deyəni dəstəkləyərdim ki, niyə avtobusda tanış olurdun? Bu da nəticə, 6 gündən sonra olsaydı. 6 il bunlar ər-arvad kimi yaşayıblar. İndi biz bilmir ya, biz bilmir ya, Emin qardaşım 6 ildir nəyə dözüb, nəyə dözmüyür. Biz bilir ya, bir tələ bir məlumat alınır. Yox, mənim yoldaşım çörək qazanı insandı, yəni ki, işləyəndi. Özün ora bura vurandı, işləyəndi. Biraz hər kəs onu sıxışdırdı ki, evlad yoxdur ortalıqda. Hara gedirsiniz? Niyə gəlmədiniz bura? Məlim, deyirdim, həmişə yoldaşıma deyirdim. Deyirdim, mən ora çıxanda hamı mənə deyər ki, evlada görə studiyaya çıxmışsan. Bəs indi qoyub gedib, indi nə deyirlər? Arxası üçün gedəndə hamının gözünü qamaq deyir, evlad olsaydı, mən bura gəlməzdim, dedi. Evlad olsaydı, mən deyir, atanamın yanına gəlməzdim. Belə çıxır ki, övrədə olmayan kişilər hamısı gəsin dostundan anasının yanında, atasının yanında. Bu nə məntiqdir? 20 illərlə övladı olmayan insanlar var. Mən də onu dedim. 15 illərlə övladı olmayan insanlar var. Xanımını sevir və ondan bərabər bir ömür yaşayırlar. Xoşbaxt da yaşayırlar. Bizim elə də fikrimiz var idi. Dedik ki, əgər evladımız olmasa, atası anası ölmüş bir uşağı, körfə uşağı evlad götürərik. Mən ailəsinə də onu dedim. Dedim, əgər olmasa... Bəlkə elə övladın olmamaq onun özündəndir. Çünki müəllim olub, iki dəfə olub, ölüb. Bizim uşağımız iki dəfə olub. Bəlkə problem onun özündədir? Bilmədim. Övlad olmaq elə ancaq qadındadır problem. Bu nə adətdir? Evlada görə ailədən danışmaq olmur. Bəzən görürsən ki, şeydir, qaynana gəlini götürür, gedir ancaq həkim yanına. Oğul yoxdur, kişi yoxdur. Uşaq olmur, bir dənə bu arvadı yoxla gör, bunun uşağı niyə olmur? Bu tək gəlməyib ki, dədəsinin evindən. Əri də var da yanında. Sağ müəllim, mən də elə deyirəm də qaynanama qaynatama. Deyirəm ki, siz nə vaxtı bu 6 ildə bir dəfə mənə aparmışsınız həkimə? 6 ildə mən həkim görmürəm. Yox, niyə qadını aparırlar ancaq həkimə? Mən başa düşə bilmirəm ki, Zahir bəy, mən uşaq olmayanda niyə ancaq qadını götürüb gedirlər? Bir uşağı dünyaya gəlmək üçün atana lazımdır. Bir dənə ana gördünüzmü oğluna desin ki, oğul, bəlkə sənin uşağın olmur, gəl gedək bir androloq yanına, bir urolog yanına səni yoxlatdıraq. Görmüsünüz? Şahidi olmusunuz? Olmusan mehriban elə bir şeyin şahidi. Hə? Çox nadir hallarda. Yəni 100-dən 99-u deyir ki, qadını aparmışıq həkimə görək niyə olmur bunun uşağı? Oğlunu aparan yoxdur. Günahı qadında bilirlər, amma oğlunu da bilmirlər heç vaxt. Sağ ol. Mən Rəşad Şolanı salamlayıram tibb elmlər doktoru, bizim dəyərli uroloq, androloqumuz studiyamızdadır. Buyur Nəzim. Bu əsasında bu mövzuya bir münasibət bildirim. Beynəlxalq protokollara uyğun olaraq. Sonsuz cütlüklərdə birinci araşdırılacaq faktor kişi faktoru olmalıdır. Yəni birinci olaraq bunu alim deyir, mən demirəm. Bəli. Bunu araşdıran kişi deyir və burada. Onda problem yoxdursa ondan sonra qadın araşdırılmalı. Bəli. Beynəlxalq protokollar bunu deyir. Birinci kişi araşdırılmalı ki, görə bu adam sağlamdırmı? Bunun övladı ola bilərmi? Övladı ola bilərsə, sağlamsa deməli keçirik ikinci məsələyə, qadını başlayırıq araşdırmağa. Hə? Toxumdaşı kişidir də. Hə də, yəni biz xırdalığa getmədik də. Yəni sonsuz cütlük birinci növbədə kişi faktoru araşdırılmalıdır. Mən də razıyam, birinci kişi yoxlanılmalıdır. Bəli, Allah razı olsun. Beynəlxalq protokol yox, bunu Rəşad Şolan deyir. Sən bizdən razısan, Allah da sizdən razı olsun. Təşəkkür edirəm. Mən buradan söyləyim ki, Zenit xaricdə təhsilimiz var. Əgər övladlarınız xaricdə təhsil almaq istəyirsə, onların arzusu Rusiyada, Dubayda, Amerikada, Avropada ən güvəndiyimiz bir təhsil mərkəzi. Azərbaycanda həqiqətən də güvənilən bir, artıq etimad qazanmış, etibar qazanmış bir mərkəzdən söhbət gedir. Zenit xaricdə təhsil şirkətindən söhbət gedir.
Yəni bax bu insanlar sizin xaricdə övladlarınızın xaricdə təhsili üçün baxın görürsüz hər dəfə onları komanda olaraq məhz komandanın rəhbər olaraq götürürlər, özləri də başlarının üstündə gedirlər, aparırlar, orada yerləşdirirlər, təhsilləri ilə bağlı maraqlanırlar, özləri zəhmət çəkir, özləri eləyirlər bunların hamısını, uşaqları başlı başına buraxmırlar. Güvən qazanıblar bax bu insanlar. Yəni etibar qazanmış yerə müraciət eləməyiniz lazımdır. Harda ki etibar varsa, orada deməli güc var, qüdrət var, orada artıq inam var. İnanılmış bir yer zenitdir bizim anlamımızda. Ona görə də övladlarınızın xaricdə təhsil almasını istəyirsinizsə, zenitə müraciət eləyəcəksiniz yalnız. Təşəkkürümüzü bildiririk zenitə və doktor ilə gəlmişkən onu söyləyim ki, bugün bizim uğurumuz var bir dənə. Əli hanı? Deyəcəydim, can, Əli bəy, xoş gəldiniz əzizim. Nə tərsiniz? Əməliyyat olundunuzmu siz? Əməliyyat elədim mi? Bəli. Prostat əməliyyatı. Necə keçdi əməliyyat doktor? Çox yaxşıdır, necəsi? Çox gözəl keçdi. Bilirsiniz, Əli müəllim şəhid atasıdır. Başımızın tacıdır. Əli dayımız, ələmimiz, Əli qardaşımız, oğlu Allah verdiyev 44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalıb. Və Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Bugün bir şəhid atasına olan dəstəyimiz həqiqətən də bizim üçün çox qürur vericidir. Əli bəy, ümid eləyirəm ki, sağlamlığınız yaxşıdır indi. Bəli, yaxşıdır. Mən həkimizə çox minnətdaram. Sonsuz dərəcədə məni bu xəstəlikdən qurtardı. Mən həkimimizə çox minnətdarımı bildirirəm. Biz də sizə minnətdarıq. Biz də sizə təşəkkür edirik. Biz də sizə var olun deyirik ki, elə oğullar böyütdünüz bu vətən üçün, bu torpaq üçün. Çox sağ olun. Həkimi mənim üçün çox ləziyyət oldu, çox sağ olsun. Öz təşəkkürümü bildirirəm. Bütün kollektivinə. Borcumuzdur. Siz sağ olun, Əli bəy. Buyurun, zəhmət olmasa, buyurun. Doktor, təşəkkür edirəm. Çox təşəkkür edirəm, sağ olun. Bir də bu sidik yollarının rekonstruksiyası ilə bağlı mənim yadımdadır. Bir dəfə bir möcüzəvi əməliyyatınızı görmüşdüm. Ağzın selili qişasından dərini götürüb bərpa eləmək. Yəni bu doğrudan da o sidi kanalı darlığının əməliyyatı. Bunu Azərbaycanda məncə çox nadir əməliyyatlardır. İndi sıralama qoymayaq ilk son, amma nadir əməliyyatlardır və çox mürəkkəb əməliyyatdır. Çünki vücudun bir yerindən ağzın selikli qişası sidik kanalda daha uyğundur. Bir növ autotransplantasiya deyirik. Köçürürük və sidik kanalının tamlığını bərpa eləyirik. Olduqca mürəkkəb, postoperativ dönəm çox mürəkkəbdir, amma Allaha çox şükür. İndiyə qədər çoxlu sayda xəstə eləmişik və elə bir problemlə qarşılaşmamışıq. Çox maraqlıdır ki, bu çox nazik bir axardır. Bu mikroskopik bir şeydir də. Yəni, onu bir boru kimi orada düzəltmək, o axarı orada yaratmaq, o borunu orada düzəldib onu yapışdırmaq. Hocam, o nə ilə yapışdırılır? Yapışdırmaqla tikilir o, xüsusi tikilir. Çox incə. Bəs o nə ilə tikilir o? Xüsusi tük təsəvvür eləyirəm ki, onu mikroskopla baxanda təbii ki, o böyük görsənə bilər. Amma məsələn, biz dediyimiz boru belə bir yoğun borudan söhbət getmir ki. O nazik içərisindən sadəcə sidiyin axdığı bir kanaldan söhbət gedir. Görün onu, o dərini oradan götürüb, orada boru formasına gətirmək. İndi mən kobud danışıram. Onu boru formasına, onu tikmək və onu orada yerləşdirmək o böyük bir belə deyək, çox mikroskop zərgər işidir. Çox sağ olun, çox təşəkkür edirəm. Yox, təşəkkür deyəndə ki, bu zərgər işidir də. Yəni bunu və həqiqətən də ki, sən də o zərgərliyi ki, bacarırsan, varsan, nə yaxşı ki. Eşq olsun sənə, doktor. Allah sizi var olsun. Qısa bir aradan sonra biz davam eləyəcəyik. Bugün Talih deyir ki, mən uşağımı götürüb getmək istəyirəm. Və nələr olacaq və biz Azadın atası ilə canlı bağlantı eləməliyik. Mən onu gözləyirəm. Aynuru isə qınayanlara bunu söyləmək istəyirəm ki, Mehriban xanım, hansı ki qəbul eləmir, deyir ki, Aynur niyə burada oturub, nəyə gözləyir onu, neynəsin yaxşı? Ay Emir, sən Allah, başıma dönüm, gəl arvadımı götür, çıx git. Ne ilə yanaşırsınız ki? Nə deyirəm, Emil, gəl, həyat yoldaşı, ye çıx, apa. O yer... Necə ki, avtobustan düşütmüşdün, təzdən gedmin avtobusa, oradan da gedin evvizə. Müzik
Necə? Zəng elədi sənin yoldaşın. Al mehriban. Reklamlardan hemen sonra koşulacak efirə. Xəyal qardaşımızı müayinələrə götürdük. 33 yaşı var. 10 ildən artıqdır, arabadadır və diaqnozu yoxdur. Təsdiqləmiş diaqnozu yoxdur. Müxtəlif xəstəliklərdən uzun müddət müalicə alıb və kifayət qədər ciddi xəstəliklərdən alıb müalicə. Və bəllidir ki, diaqnoz hər dəfə fərqli diaqnoz qoyulur və o istiqamətdə müalicə gedir. Düzgün olmur, sonra fikirlər dəyişilir, yenidən müalicə gedir. Bu dəfə diaqnozun axtarıb tapacağıq. Gənc yaşdadır. Diaqnozu qoymaq çox vacibdir. Birincisi, proqnoz cəhətdən ki, gələcəyi nə olacaq? İkincisi, müalicə cəhətdən ki, müalicəyə tabi olarmı, olmazmı? Müalicəsi hansı istiqamətdə olmalıdır? Və nəticələrlə sizinlə bölüşəyik. Salmağa səbəb olsun. Bizim indi bir canlı bağlantımız var. Emil telefon xəttində olacaq. Emil zəng elədi. Sağ olsun. Mən bilmirəm nələr deyəcək. Mən bilmirəm nələr deyəcək Emil. Nə söyləyəcək, nə danışacaq, nələr... Hə, mən bugün Annanın məsələsi ilə bağlı çox danışmadım. Özünüz görürsünüz. Çünki Annanın məsələsi ilə bağlı artıq cinayət işi başlanılır gələn həftədən. Və... Bəli, cinayət işi artıq başlanılır. Hər bir halda fakta görə başlanılmalıdır. Fakta görə. Şəxsə görə yox, fakta görə. Fakta görə. Onda müəyyən araşdırmalar yekunlaşıb. Bəli, müəyyən araşdırmalar yekunlaşıb, bəlkə də yekunlaşıb, mən bilmirəm. Bəlkə ona görə açılır. Və bu çox yaxşıdır. İnşallah mən hüquq mühafizə orqanlarımıza inanıram, güvənirəm. Buradan təşəkkürümü bildirirəm və ümid edirəm ki, çox böyük bir nəticə əldə eləyəcəyik. İnşallah. İki instansiyonun yox, artıq faktiki cinayət başlamaq üstü. Mən də Zahir müəllim, Göyçay rayon prokurorluğuna öz təşəkkürümü bildirirəm, polislərimizə öz təşəkkürümü bildirirəm. Birinci yerdə Allah, ikinci də dövlətimə sığınmışam ki, mənim anamı nə ölüsün, nə dirisin, tapılmaq. Əvvəl üçüncü də mən deyirdin, da mən deyirdin. Sənə mən canım qurban, zar məllim, mən bilirəm ki... Yəni, bir, iki, üçüncü məni deyirdin, yəni onu çıxdı ki, ömrü boyu sən, hər zaman sən mənim yanımdasan, ömrü boyu mən sən əziyyət onu tafdalamaram. Zar məllim, bu işi dövlətimiz araşdırır. İnşallah xeyirli xəbərdə, xoş xəbərdə Zahir müəllim buradan işıqlandıracaq. İnşallah, inşallah. İnşallah. Və ona qədər də biz hələ yenə də axtarışlarımızı davam eləyəcəyik və eyni zamanda Fövqəladə Hallar Nazirliyi də gələn həftədən axtarışa başlayacaq i̇nşallah. Kanalları. Rəvan gələcəkdir. Rəvan çıxdı, bəli. Bəli, çıxıbdır. Şükür Allaha, Rəvanı salamlayıram buradan və birinci gün Rəvan burada olacaq inşallah. Mən Zahir müəllim, bir şeydə də şükür eləyirəm. Siz efirdən elan vermişdiniz Rəvan bəy tutulmasın. Çoxları məndə günah gördü. Mən ömrü boyu... Yox, yox, onunla bağlı deyil. Yox, qoy mən deyim onu, qoy mən deyim. Bu anlayla bağlı deyil, onun şəxsi işləri ilə bağlıdır. Özü də gəlib açıqlamasını verəcəkdir. Bunun anlayla heç bir əlaqəsi yoxdur. Ömrü boyu da kimisə balasına, mən həyatı boyu da qıymaram, əsəbləşərəm, heç sənə qıymaram. Sevinç, indi canlı bağlantı sənə görədir. Qoşaq, birazdan Emin də danışacaq. Qoşaq canlı bağlantını. Tərana, mənə işidirsən? Bəli, Zahir bəy. Haradasan Tərana? Eşidirəm sizi. Amma çox təəssüf ki, qapının o üzündəkilər bizi eşitmirlər ya da eşitmək istəmirlər. Mən Nərimanov rayonunda Atatürk prospekti 35 sali binanın 45-ci mənzilinin qarşısındayam. Bura Sevinç xanımın illərdir ki, həsrət qaldığı, içinə girə bilmədiyi ata evidir, mənzildir. Yəni, bilmirəm, Sevinç xanım tanıdı, bəlkə o vaxtdan bu yana qapı da dəyişib, çox şey dəyişib deyə bilmərəm. Amma bax, bu həmin o mənzildir. Biz əvvəlcə Sevinç xanımın qardaşı Avtandil bəyin iş yerinə getdik. Bərbər salonunda çalışır. Getdik və xahiş etdik ki, onunla əlaqə saxlasınlar. Çünki Avtandil bəy bizim telefonlarımıza ümumiyyətlə cavab vermir. Nə özü, nə ailə üzvünə, nə heç kəs. İş yoldaşları da zəng etdilər ona. O da bildirib ki, onlara mən gələsi deyiləm, nə istəyirlər eləsinlər. Mən sözümü demişəm. Vəssalam.
hansı sözünü deyib biz onu bilmirik. Yəni dediyi üstündə də o necə dayanacaq onu da biz bilmirik. Amma ən azından Zaur bəy, mən hər şeyi qoyuram bir kənara. Biz deyək ki, qalmışıq qapının ağzında, qapının bu yüzündə olsun. Amma bacısı illərdir ki, küçələrdədir. O qapı, bu qapıdadır. Yəni üzr istəyirəm, pis də səslənsə, məhz belədir. Ən azı bacısına hörmət qatır. Niyə pis səslənir? 8 ildir ki, bu qadın çöllərdədir də. Olanı deyirik. 9 ildir. Bəli, olanı ən azından bir qapını açıb bunu hansı adla demək olar? Milli parkda gəzməklə məşğuldur. Sevinç xanımın dediyimiz təkrarlanmış. Çöllərdədir də adam. Rəsmən çöllərdədir də. Düz deyirsən də. Bunun başqa adı var. Adam nə qədər istəyir ki, Zaur bəy? Özü deyir ki, 9 ildir ki, mən çöllərdəyəm. Adam nə qədər istəyir ki, yumşatsın. Baxın, burada söhbət bilirsiniz nədən gedir. Amma bax, alım, bir bacı bir qardaşın qeyrətidir. Bacı küçələrdədir. Dəyərlərimiz deyirik, danışırıq. Baxın, bir xanım bir kişinin rəsmən Allah qarşısında və rəsmən öhdəlik götürdüyü bir qeyrətdir, bir adıdır. Bir bacı bir qardaşın qeyrətidir. Əvvəllər bir qardaşın bir bacısına bir söz demək olardı mı? Dünya aləmi qatardılar bir-birinə. Bir kişinin xanımına söz demək olardı mı? Dünya aləmi qatardılar bir-birinə. İndi bir bacı 9 il küçələrdə olsun və qardaş desin, küçələrdə, küçədə işləmir ki başı, getsin özü bilər, nə istəyir eləsin. Axı, bəs bu mənəvi dəyər nəyə deyirik? Sonra deyirsiniz ki, milli mənəvi dəyərlərdən danışmaq lazımdır efirdə. Bu insanlarda da, baxın, bu milli mənəvi dəyər deyil, biz ona məcbur eləyirik insanı ki, sənin üçün bir dəyər də nədir? Bacı, qardaş, ailə bağları. Ailə dəyərləri. Əfsus olsun ki, bəzi ailələr üçün milli dəyərlər önəmli deyil, Zahir bəy. Yəni, ailə dəyəridir də, bəs bu dəyər deyil. Bu da bir milli mənəvi dəyərdir də. Milli mənəvi dəyər elə təkcə, nədir, balaban, zurna, tar, kamança, mahnı, xalça, nalça deyil ki. Dəyər nədir? Ailə dəyəridir də. Bəs ailə bağı niyə tipdir? Bunlar o dəyəri həmişə bəzən qınıyırlar ki, niyə milli mənəvi dəyərlərdən danışmırsınız efirdə? Bəzən, bəzi qurumlar bunu bəzən görsünüz, oturub danışırlar da. Tamam, danışaq. Bu insanlar o dəyəri itiriblər. Bu proqramda itirməyiblər, öz həyatlarında itiriblər. Və gəlib heç olmasa burada onu bərpa eləmək istəyirlər. Bu da dəyərdir də, milli mənəvi dəyərdir də, ailə dəyəridir. Bir bacını, bir qardaş bu dəyəri itirib və 9 ildir qapısından içəri buraxmır. O bacı çöllərdə narkomaniyaya quşana bilər, içkiyə düşana bilər, caniyə çevrilə bilər və bu cəmiyyətə zərər vura bilər. Və özü də Zahir bəy, bu evdə o qızın, o xanımın yaşamaq hüququ ola-ola. Bir döy də o qapını da, döy də Təranə, döy də o qapını. Zahir bəy, inanırsınız ki, dəfələrlə döymüşəm, yenə cəhd eləyəcəm, açan yoxdur. Bəlkə bir qonşularla danışasan Təranə, kimsə cavab verərmi gör? Qonşulardan. Qonşu neynəsinə? Qonşu, qardaş, bacı. Araşko, gəlin ki, burada araşko, gəlin ki, evdə yoxdur. Amma yenə bir döyüm qapına. Təranə deyir ki, üzbəyü 8-ci mərtəbəyə qonşu, bu bunun altındakı evə də, hə? Bax, indi döydüyün qapının altındakı evə düş, rəhmət olmasa. Görək, onlar danışarmı heç olmasa? Açmayın qapını. Bəlkə üzünün görsənməsini istəmir, kamera birinci onu çəkməsin. Sən de, bəlkə daha sonra. Ha. Salam əleyküm. İnsanlar rahatdır. Rahat açardığınızda ATV kanalından gəlmişik. Bir söz soruşacaq, zəhmət olmasa. Deyin, qonşu ilə bağlıdır, qoy bilməsin, deməsin də, düşünməsin nəyəsə bağlıdır. Bəli, qonşunuzla bağlıdır. Sevinclə bağlıdır. Sadəcə bir kəlmə söz soruşacaq, zəhmət üzünüz olmasa. Narahat olmayın, qonşunuz sevinclə bağlıdır, üzünüz görünməyəcək. Sadəcə bir kəlmə sualımıza cavab verədiniz, bircə kəlmə söz soruşub gedəcəyik. Çox rica eləm, qapına çağırdınız, xahiş eləm sizdən. Salam əleyküm. Siz də bildiniz, belə başında bu binada yaşayırsınız, eləmi? Yox.
Özür dilerim, narahat olmayın. Siz Avtomobil Bey tanıyırsınız. Bəli, bəli. Sevinç Hanım'ı da tanıyırsınız. Bəli, bəli. Yani bu aile arasındaki münasibetleri bilirsiniz de? Dərindən yox. Yani dərinin olması da en azından haberiniz var. Var. Bax, neçə ildir burada yaşıyorsunuz? Bu dava, dalaş nədən başladı? Yəni, valideynlərin sağlığında var mı bu problem? Nə bilirsiniz bu haqda? Yalan deyirəm, heç bir məlumat. Məsələn, deyirsiniz ki, indi az da olsa məlumat. Tanıyıram, belə zaman üçün, ailə üçün, harada mıydı? Axırınca və Sevim çıxan burada nə vaxt görmüşsünüz? Valla, mən səhər gedirəm, axşam saat 8-6 var, bu vaxt işdən gəldim. Xəbərim yoxdur. Bütün gün də işləyirəm. Özümü tanıyanda işləyirəm. Yalan. Amma dediniz ki, hər halda müəyyən qədər məlumatınız var. Bəli, bəli. Baxın, necə baxırsınız da? Bax, bir qardaş illərdir ki, bacısını içəri burax. Öz adət şəxsi işlərinə qarışmır. Yalan deyirəm. Mən də saat 8-dən istirəm, axşam gəlirəmişəm. Yəni, o barəli xəbərim yoxdur. Yalan deyirəm. Olar sizə bir dənə şəxsi sual verim ki, əgər sizin bacınızla belə bir probleminiz olsaydı, məsələn, bacınız gedib illərlə çöldə qalsa, siz evi neyə O qədər problem yoxdur ki. Yox, məsələn, olsaydı, siz necə dedin, mənə maraqlıdır, sadəcə olaraq. Nabi. Yalan yerim bu dəqiqə, o halda deyir. Siz də qapını bağlayırsınız. Çox sağ olun. Niyə? Niyə heç kəs deyən deyil ki? Ən azı bir xanım çöllərdədir, illərdir, deyəndə nə olur ki? Bax, elə deməyə bax belədir də. Məndən ötdü, qardaşıma dəydi. Budur problem. Hələ ki, heç kim danışmaq istəmir, yəni qapını açan yoxdur, Zahar bəy. Aydındır, Tərana, aydındır, məsələ aydındır, eybi yox. Siz davam eləyin orada, mən bağlanacağım sizə, amma Emili mən qoşmaq istəyirəm efirə. Danışaq görə, mən çox maraqlı o adamı eşitmək istəyirəm. Necə, bu onunla bağlı yoxsa ümumiyyətlə? Da, qoşun. Alo. Alo. Salam Emil bəy, necəsiz? Sağ olun, Zahar müəllim, necəsiz? Biz də yaxşı olmağa çalışırıq. Valla burada o qədər problemlər olur ki, hər dəfə ha çalışıram, yaxşı olam, amma görürəm ki, yox, alınmır. Hər tərəfdən bir atılmış ana görürəm, atılmış bacı görürəm, atılmış gəlin görürəm, atılmış xanım görürəm, atılmış ata görürəm, atılmış uşaq görürəm. Hər gün bunları görsən, sən burada görsəydin necə olardın? Yəni, mən pisəm, yaxşı deyiləm. Siz Amma... deyirsiniz, mən sizin fikrinizə hörmətə yanaşıram, mən sizi çox hörmət edirəm və sizin verişinizdə atam, ailəm və ətrafım, sabrım, dövənin hamısını sevir. Çox sağ olun, görə, təşəkkür. Yəni, tam səmimi və qanunla və düzgün olduğunuzu hər kəs bilir. Yəni ki, siz düzgün... Təşəkkür edirəm. ...sizi bilirik. Təşəkkür. Ona görə sizin qarşınızda baş əyirik və xaric edirəm, mənim sözüm kəsilməsin və mən səlis, yəni danışmaq istəyirəm və ondan sonra özünüz qərar verəsiniz, olar mı? Bəli, buyurun. Belə biz sizi eşitmək istəyirik ki, yanlış fikir səsləndirməyək, haqsız danışmayaq, qarşı tərəf tamam. olaraq cavab qoşulduğunuza görə təşəkkür edirəm. Tamam, Allah sizi var eləsin. Mənim adım Emir Xəlilov Adışirin oğlu. Mən Bakıda işləyirdim. Bakıda işlədiyim vaxtı bu xanımla tanış olmuşam. Aynur Fəttahova. Bəli. Əvvəl. Mənə tanış olduq, mənim özü sürəm. Bir hadisa 7 ay, 8 ay, biri bir yerdə yaşadıq onunla. Ondan sonra üzr istəyirəm, ailə qurduq, yəni zaqqıda girmişik. Ondan sonra papamdan məlumat verdim ki, anama, mən belə bir iş görmüşəm, xahiş edirəm, gəlin. Bəli. Atam anam yaxın məcdi, yəni onunla söhbət elədi. Mənə dedi ki, hələ Aynur mənim üzr istəyirəm, 1917-1993 iləm. Aynur xanım isə üzr istəyirəm, 12-13 ay, 30-1984, hadisə məndən 10 yaş böyüdü. 10 yaş? Hələ 10 yaş məndən böyüdü Aynur xanım. Bu bir, 10 yaş önəm başımda özü də bilirsiniz. Onu da qoyduq qırağa. Aynur xanım atamla tanış oldu və atam onu dedi ki, oğlum, təhvi yoxdur, yaşlı elədir, obrisidir, bubrisidir. Allah xoşbaq eləsin, olub, olub. Gətirdi, dəyər gələrək bir rüzi taxtı barbağına. Aha. Aynur xanım.
Və biz üzrünə Aynur xan, atamız rayonda qalır. Yəni yaşlı adamdır. Yəni öz əlimiz zəhmətinə donan adamdır. Yəni özüm də biraz ürəyində problem var. Yəni ona görə anam da əkinçi, əkinəcəyəm. Yəni özüm üzdə kənd zəhmətim. Zülmdən sonra elində dolanır. Bir gün, bir il, iki il, üç il belə bir proses davam elədi. Yəni Aynur xan da işlədiyim, mən də işlədiyim. Yəni ki, Biləcək qəsəbəsində kirayə yaşadıq. Aha. Yaşadıqdan sonra üzr istəyirəm, Aynur xanımı dəfələrlə biz xəbərdarlıq papam elə ki, oğlum əmin qızının toyudur, gəl. Mən çıxdım, gəldim əmin qızının toyuna. Aha. Aynur xanım uyğuladı, sən ona gedə bilməsən və bizdə səs yazmaları var, gəldim Sabirabad rayon polis növbəsinin qabağına. Ya toya girəcəksən, polisə verirəm səni. Mən üzr istəyirəm, deməli, mən düz başa düşdüm. Sizin əminiz qızının toyu olubdur, siz ora getmək istəmişsiniz. Aynur xanım deyir ki, sən ora getməyəcəksən, sən bir də görmüsən ki, polis şöbəsinin qabağına dəvət edirlər səni. Yəni, Sabirabad rayonu polis şöbəsidir. Sən mən toyu Şarlı sarayına girməmiş, onunla qoşulub, abrazin yerə qayıtdım ki, artıq əski falan xəstəli bir şey olmasın. Yəni, şişar məsələsi deyil. Ondan sonra... O toyda olubdur. Bax, o toyda olub. Bax, bax, mən bu fikirə gəlirdim. Hə, bax, o toyda gedib də, o toyda olub da. Siz niyə həyat yoxsa qadağa qoyursunuz? Üzr istəyirəm, olmamışam. Heç vaxt qadağa qoymamışam. O insan azad adam necə gedib qadağa qoya bilər? Uşaqdır, bu qadağa qoya bilər. Yalan danışır. Yalan danışır. Qoyun, qoyun, görək nə deyir, siz buradasınız, o burada deyil. Bəli, bəli, Emil, mən sizi eşidirəm. Emil, biraz telefonu elə tutun ki, səsiniz aydın gəlsin. Onlar sizi başqa bir telefondan yığaq biz, daha aydın eşitməkdən ötürü. Çünki bu telefonda nəsə bir texniki səhv var, xahiş edirəm, problem var. Dinləyək. Deməli, əmsi qızının toyuna gəlmək istəyirdi, sən istəmədin gəlsin. Zahir. Eşidirsiniz? Zahir məllim. Bəli, bəli. Biz üstə xahiş edirəm, ona icazə verməyin danışmağa. Mən qurquladım axı sizi əvvəlcədən, sizdə xahiş edirəm. Emin, səsiniz, mən sizin... Mən sizin səsinizi tam eşidə bilmirəm. Yəni telefonu biraz ağzınızdan aralı tuta bilərsiniz. Ya selektordadır, ya nədədirsə bilmirəm. Səsiniz necə deyildi? Səsi elə eləyin ki, mən aydın eşidim. Siz nə danışırsınız, biz eşitmirik. Gəlir səsim indi mən. Yox, səsin gəlir, amma nə dediyini başa düşmürəm. Hə, tamam. Yəni aşağıya çıxırsınız, gəlirsiniz. Gəl, tamam. Telefonu biraz ağzınızdan aralı tutun. Səsiniz, əgər səsiniz səs ucaldıda, səs ucaldıcıdadırsa, çıxardın oradan. Xeyr, xeyr. İndidədir səsim, məlum. İndi aydın Ama, gəlir. Hə, sürətli danışma, yavaş-yavaş aramdan danış ki, biz səni tamam, başa çıxın. Tamam, başa. Ona vurguladıqdan sonra, yenə biz mən ona qoşuldum, Aynur Xəlilovaya. Dar məlum. Bəli. Gəldik Bakıya. Bakıya gəldikdən sonra bir müddətdə keçdi. Və mənim atam, anam dedi ki, oğlum, xəstəyəm, xahiş edirəm, gəl evimizə. Mən də dedim ki, papa, yaxşı gəlirəm. O mənə səs yazmaları var, Aynur Xəlilovanın. Yəni, həmin səs yazmalarını mən şəxsində sizə də ata bilərəm öz telefonunuzda. Nə, yəni, efirə aid olmayan kəlmələr və onu mən atsam, yəni ki, 10 milyon xalq izləyir bizi. Yəni, o mənə yaraşmaz. Aynurun sizə yazdığı sözlər. Xeyr, xeyr. Aynur efirdə mənə dediyi sözlər evdə, hal-hazırda yaşadığımız ev var idi Biləcəyərdə. Orada dediyi sözləri mən xəlbətcə döşəyənin arasında telefonu qoyub, səsləri yazmışam, o telefonunda məndədir. Bu sözü ananıza deyirdi, yoxsa sizə? Anamıza. Açıb, mənim bacımın telefonuna səs atıb ki, bacımın telefonuna mesaj niyə? Yazıb ki. Bacımın telefonuna mesaj yazıb ki, üzr istəyirəm. Zahir müəllim. Bir dənə gözləyək qoy desin hamısını, hə. De. Bacımın telefonuna mesaj atıb ki, sən bir daha qardaşını narahat eləsən, səni gəlib orada sürüyərəm. Bu yazmışdı bacına. Bəli, həmin telefon mesajı var, bacımdadır, bacımın onu fikrini eləyib, saxlayıb. Adi mesajı məsələn. Ondan sonra papama zəng edib ki, papam gəlirəm yenə, üzr istəyirəm Biləcəriyə. Sizə mən 7 ay vaxt vermişəm maya kimi ki, gəlin mənim evimə yerə durun. Və mən sənin ailəyinlə Aynur xanım tanış olmaq istəyirəm. Aynur xanımın ailəsindən nə qardaşı, nə bacısı, üzr istəyirəm. Heç bir adam bizim evimizə yaxınlaşmadı. Babam dedi ki, evi yox, yenə yaxınlaşmadı, canı sağ olsun. Özün ailə qurub, mən sənin qardaşımla ailə qurmayıb ki, oğlum, sənlə qurub. Yıxışın, gəlin bizim kəndə. Və orada dörd bağlı evimiz, babam öz əlinin zəhməti ilə tikib, heyvan qaran sataraq. Bir qədər mən köməli eləmədən. Hə, üzr istəyirəm. Dedi, gəlin bu evdə mən təkciyəm, öbür oğlumu köçürmüşəm, qızımı köçürmüşəm. Gəlin, yaşayın burada. Babama naləyək xəbərlər. Babam gəlirdi ki, qızım, gəlirəm sizə, Aynur xanıma vurğuladı. Xahiş edirəm, yetkisi sizdə olacam.
Həmin səslər də papamın telefonunda var. Gördən yazıblar qardaşımın. Sən bura gəlsin, səni belə-belə eləyərəm, səni belə-belə eləyərəm, səni belə-belə eləyərəm. Aynur xanım vurğulayıb. Aynur xanım orada sizin üstünüzə deyir ki, 14 yaşında qaçırıldım, yalan vurğulayıb. Yalan da deyəcəm, düz də deyəcəm, demişəm. Düz istəyirəm, yalan vurğulayıb. Qardaşı tərəfindən o üstünüzə böyülüb, mərasçılığa qalıb. Ona görə o evdən qaçıb. Üz istəyirəm. Qaçdıqdan sonra tapınca ilə bilməsən. Mən başa düşürüm, uşaqlar, nə olar, rejissor odan ağlayırsınızmı, nə deyir, mən eşidə bilmirəm, səs, ay qafqaz, nə olar, o səsi biraz elə eləyin ki, mən tam eşidə bilim də, yəni, Emin, sən danışırsan, səsin elə bil quyudan gəlir də, yox, sən elə burda. Zahar müəllim. Hə. Deməli, dedin ki, qardaşı oğurluq eləyibdi, ikinci dəfə ailə həyatı qurubdur. Xeyr, oğurluq eləməyib. Onu üzr istəyirəm, o evdə, yəni ki, görüb ki, yalnız işlədirlər kənd təsərrüfatında, obrisində, bubrisində, Səliyə rayonunda, qardaşı. O üzr istəyirəm, bu çətinliklər dözməyərək qaçıb Bakıya. Aha, yəni Aynur qaçıb Bakıya. Bəli, qaçıb Bakıya. Ondan sonra üzr istəyirəm, 2 il, 3 il Bakıda işləyib, restoranlarda qab yumadı, öz əlinin zəhmətinə işləyib və birindən tanış olub, şamaxlı bir oğlanla. Şamaxlı bir oğlanla tanış olubdur. Bəli, bəli, tanış olduqdan sonra 3 il, 4 il onunla ailəli olub. Ondan sonra ondan da sağ olmayıb və üzr istəyirəm, onu polis sövbələrindən dəfələrlə düşüblər. Polisdən sonra ondan da ayrılıb. Ondan sonra bir iki izdən sonra... Bəs qazı niyə açmışdı? Qazı niyə açmışdı? Qazı. Qazı açmışdı ki, mən atamcıda gedməyim. Sən atınca izlə bilməsən. Yoxsa sən geçsin, özümü öldürəcəm. Onun biraz çatışmamazlığı var, valla, psixoloji. Yəni, deyir ki, atanı... Qazı açmışdı ki, özünü öldürsün. Üzr istəyirəm, mənə deyir ki, atanı, ananı, bacını, qardaşını tut. Mən də üzr istəyirəm, məni böyüdüb, məni üzr istəyirəm. Ya onları tut deyib, ya məni tut deyib. Məni pamperit, əskinin üstündən üzr istəyirəm. Şalvara çıxardan atanın üzr istəyə bilərəm mən. Bəs Emil, bəs deyir ki, axı məni yaxşı gəzdirirdi, parklara aparırdı, gəzməklərə aparırdı. Üzr istəyirəm, belə vurğulayım, mən belə söz deyim sizə. Lübor bir insana elədiyi qarşılıqlı olmalıdır, rahatsız məndən. Bəli. Mən elə bir insanım ki, mənim fərqi yoxdur, yaşa baxıram, fərqi yoxdur, 10 yaş məndən böyüdü, ona mən fikir verməmişəm, Zahar müəllim. Ay qardaş, bə sən Zaksa gedirsən, sən görmürsən, ora yazılıbdır, bu səndən 10 yaş böyüdü. Bəli, bəli, onu üzr istəyirəm, onu papam da görür, qəbullanmışıq da, düzdür mü, qəşq söhbət deyil, sağ da problem deyil, özür dilərim, sizə nə demək istəyirəm sizə, o da problem deyil, sağ hər şey həll eləmir. Sən bacının şəxsiyyət vəsqəsindən ərə getmişdin?